Hər vaxtınız xeyir olsun, gəl danış. Sosial tribunal layihəniz görüşünüzə gəldi. Bugün efirdə təbii ki, danışacağımız məqamlar var. 510-33-99 ixtiyarınızdadır. Qoyun mən də qulağımı takım ki, bəzi məlumatlar deməli var. Zəngimiz olacaq Leyla ilə bağlı. Aha, Leyla ilə bağlı, çünki Leyla oldu da Leyla. Leyla buradadır. Leyla üçün həm də gələn olacaq bura. Kimdir? Birazdan biləcəksiniz. Xatırlatmaları təqdim edim. Leyla, mən dünən də sosial mediada gördüm, paylaşılır. Bizim adımız da var, təbii ki, indi paylaşırlar. Təşəkkür edirəm. Leyla nadir qadınlardan biridir ki, həbs oluna bilər. Nəyə görə? Alimentə görə. Çünki əri ondan aliment tələb edir. Və dünən bu çox səs-küyə səbəb oldu. Yarı insanlar dedi ki, mən elə efir vaxtı soruşuram tamaşaçılarımızdan. İnstagramda son paylaşılan rəydə, Amin Xəlil səhifəsində sual verirəm. Elə orada yazın, səsləndirəcəm burada. Sizcə bu düzgündürmü? Çünki dünən mən baxdım şərhlərə, insanlar, yəni şərh yazanlar bölünüb 50-50-yə. Kimisi deyir ki, bəli, ödəməlidir, hər zaman kişilər ödəməyəcək. Kimisi də deyir ki, xeyr, bizim dəyərimizdə bu yoxdur. Niyə xanım aliment ödəsin, üstəgəl həbsə daxil olsun bundan ötürü? Çünki icraçıdan artıq xəbərdarlıq da gəlib. Aha, biraz zəhmət olmasa. Və nələr baş verir, hamısını birazdan biləcəksiniz Leyla ilə bağlı. Yenə də deyirəm, Leyla üçün studiyamıza gələn də olacaqdır. Bundan başqa Vüqara dünən vaxt çatmadı, bugün danışacaq. Vay, vay, bugün qalustuqı çıxartmışsan, ay Vüqar. Dünən təriflədim ona görə mi? Dünən qəşək qalmışdı sənə qalustuq. Vüqar da yoldaşından indi biz xarş edəcəyik bugün Elminə xanım bizimlə əlaqə saxlasın. Vüqar Rusiyaya gedib, indi yarı zarfa, yarı ciddi Nataşalara başı qarışıb, gəlib görüb ki, arvad onu boşuyub. Boşuyub. Və o da deyir, mən ailəmi dağıtmaq istəmirəm. Mənim balam var. Və buradan cəsarət topladı digər oğlanlar kimi, o da buradan bir üzrxahlıq elədi bitmək ki, yəni işləməyə getmişəm, vallahi, billahi, mən orada meşəlikdə didin qalmışam hətta, meşəlikdə qalan vaxtlarım olub, nələr baş verir, yenə də birazdan biləcəksiniz. Əsgər yoldaşlarını və əmsini axtaran xanım da burada salamlayırıq, xoş gəlmişsiniz, digər məqamlara da aydınlıq gətirəcəyik. Bundan başqa Xoşbəxt xanım, hanı Xoşbəxt xanım? Ay, üzüstü. Valla, çox üzül istəyirəm, çox. Başıma gəlib, bir dəfə də gəlib başıma. Elə bir təzdən deyirəm. Bəli, bundan başqa Xoşbəxt bəy də var. Problem yox da, olur da, canlı yayındır. Xoşbəxt bəy Qəbələdən gəlib. Gözəl diyardan. Salamlayırıq Qəbələndə ki, qardaşınla bağlı idi, problemi sənin. Boşanma ilə bağlı, hə, üzr istəyirəm, boşanma ilə bağlı. Dünən qardaşı evdən çıxardan var idi, siz idiniz də o. Sizin adınız nə idi? Əliyev. Əyləşin, yoldaşınızın? Zəki bəy. Zəki bəy də qardaşı evdən çıxardı. Qardaşı, bacısı çıxardı, biz köküçələ qalmışıq. Çıxardı artıq. Yəni deyir, ata evimdə pay düşməlidir, birazdan vəkillərimiz də burada olacaqlar. Nələr baş verir, biləcəksiniz. İradə xanım, xoş gəlmişsiniz. Hacı, siz də xoş gəlmişsiniz, Hacı Rahim. Yəni, mən bir daha deyirəm, İnstagramdan Amil Xəlil səhifəsində son paylaşılan şəkildə, elə orada biz qulağımda bir qulaqçıqla, bax, orada yazın Leyla ilə bağlı. Sizə görə, çünki bu çox önəmlidir, qınaq çox önəmlidir və yaxud da dəstək çox önəmlidir. Yazın görək, düzgün addım atırmı Anar Leylanın keçmiş həyat yoldaşı? Düzgün addım atırmı? Nə səsdir burada? Səbirli olaq, səbirli olaq. Hacı, necəsiz? Biz sizdən başlayaq. Çox sağ olun, minnətdaram. Salam verirəm mən də hər birizi, bütün xalqımızı salam verirəm və gələn günlərimizin xeyirli olmasını arz edirəm inşallah. 9 may qələbə günü. Bəli, bu gün də qələbə günü. Allah xalqımızı qorusun, ordumuzu qorusun, Allah vətənimizi qorusun, torpaqlarımızı qorusun. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin, bütün şəhid anılarımıza, atalarımıza, ailəsinə səbir versin inşallah. Qazilərimizə Allah şifa versin, bütün vətən uğrunda nəinki
canından keçən, qanından keçən, hətta heç əlində silah almayıb, amma vətən üçün, xalq üçün, millət üçün çalışan hər bir şəxsi qorusun. Onlar ki, dünyalarını dəyişiblər, bir ömür vətən üçün çalışıblar, millət üçün, xalq üçün çalışıblar. Allah ruhlarını şad eləsin və Azərbaycanımızın bayrağının dövlətlər içində ən uca zirvədə qərar versin. Arzumuz budur. Amin, amin. Bir alqışlayaq bu günün münasibəti ilə, 9 may günü münasibəti ilə. Sabah da Ulu Öndərimizin doğum günüdür, 100 illiyidir, tədbirlərimiz də var. Sabah biz efirdə olmayacaq, biz çəkilişlərdə olacaq və tamaşaçılarımız da elə biri gün, yəni 4-cü günü yaxınlaşarlar. İradə xanım, siz necəsiniz? Xüsusən Nabil müəllim qardaşım, dəvət üçün təşəkkür edirəm və təbii ki, 10 may bizim üçün ən böyük sevindirici gündür, Ümumdərimizin doğum gündür. 9 maya qələbə günü isə həm 2-ci Qarabağ, 2-ci dünya müharibəsində, 2-ci Qarabağ, vətən, 2-ci Qarabağ müharibəsində daha doğrusu dəstəyi olan atamın, yəni ki, iştirakı olan atamın, yəni ki, 9 may bayramı bizim üçün. İkinci dünya müharibəsi. Və orada iştirak, necə iştirak edib? Orada qazilərlə gedib görüşüb, orada döyüşçülərlə görüşüb, onları ərzaq aparıb, onları marifləndirmə iş aparıb. Mənim o zaman atamın 80 neçə yaşı var idi mənim atam. Atanız ikinci dünya müharibəsi. İkinci Qarabağ müharibəsində bir edək də iştirak edib, necə edib? Yəni onlarla o müharibə, bəli, bir ikinci dünya müharibəsində, faşizm üzərində qələbənin atam qəhrəmandır. Birinci dünya müharibəsində atanızın nə işi var? İkinci dünya müharibəsində. İkinci dünya müharibəsində. 223-cü atıcı diviziyası, Azərbaycan diviziyasının əsgəri olub, serjantı olub, daha doğrusu və Qarabağ müharibəsində də belə də iştirakçı qismi, yəni əsgərlərlə marifləndirmə işi aparıb, onlara müraciət edib, onlarla görüşüb və onun üçün də onların ailələrini burdan salamlayıram ki, çünki onların indi oğlanları qalıb, nəvələri qalıb, çünki veteranlarımız çox az qalıb. Aydın, təşəkkür edirəm və unutmayaq ki, 2-ci dünya müharibəsində Azərbaycan nefti müharibənin 70% müharibədə istifadə olunur müharibədə. Bax belə, qaynaq xətlərimiz ekranlarınızdadır. Mən istəyirəm ki, elə bir axtarışları səsləndirək, mikrofonu verək zəhmət olmasa. Burada xanım öz əmsini axtarır. Hər halda əmsi oğlanlarına belə başa düşdüm. Adınız nə idi? Bayramova Elmirə Cəmil qızı. Elmirə xanım, xoş gəlmişsiniz. Haradan gəlmişsiniz? Çox sağ olun. Verilişiniz axardı, baxardı olsun, uzun ömürlü olsun. Sağ olun, çox sağ olun. Baxırdınız mı? Özüm əslən Kəlbəcərliyəm. Çox güzel. Mingəçevirdə yaşayıram. Çox güzel. Axtarıram əmimi. Əminizin adı nədir? Əmimizin adı Ədil Şikəroğlu. Cəmilov Ədil Şikəroğlu. Cəmilov Ədil Şikəroğlu. O haralıdır, o da Mingəçevirdə. Kəlbəcərdəndir. Kəlbəcər rayonunun Abdulla Uşağı kəndindəndir. Orada elə bil atam da, qardaşları da müharibəyə gedibdi. Atam qayıdıb gəlib, o biri qardaşlardan gələn olmayıb. Qardaşım biri Dinepi Petrovski-də yaşayıb, müharibə qutarandan sonra. O sağ-salamat qayıdıb gəlib. Amma o iki əmim gəlməyib, bir böyük, bir kiçik. Onların uşaqları ilə də əlaqəniz yoxdur? Onların uşaqları var, elə bil bu balaca əmimin heç vabşı uşağı var. Bu Şikar bəy var, axtardırınız. Onun övladları... Elə bil, o kiçik əmim, Ədil əmim. Atası rəhmətə gedəndə az yaşlı olubdu, o müharibəyə getməmişdən qabaq, ata rəhmətə gedəndə qardaşları ona öz atasının adı ilə çağırıqlar, həm Ədil, həm Şikər adı ilə, iki adından çağırıqlar. Yəni, övladlarından da xəbəriniz yoxdur? Övladı zadı olmayıbdır, subay müharibəyə gedibdir, hə. Atam qayıdıb gəlib. O gəlib, o müharibədən gəlməyibdir? O gəlməyibdir. Düşünürsünüz ki, o gəlib sağdır və gizlənir, yoxsa nə? Yox, yox, gizlənmək yox. İndi haradasa ölüşümü, qalışımı, onu bilmək istəyir. Bəlkə haradasa yaşayır, övladları var, övladı yox. Nəvəsi var, nəticəsi var da bunları belə bilmək istəyir. İkinci dünya müharibəsi zamanı gedib də? Hə, 41-45-ci ilin müharibəsində. Amma sizin özünüzü neçə yaşınız var? 66 yaşım var. Əmrinizlə, aramızda nə qədər məsafə var? Nə bilmindi. Hər halı bir övlətlər. İnşallah ki, sağ olar. Mən deyim ki, bəlkə övlətləri ola, bəlkə sağdır. Hal-hazırda, bax, atam da 41-45-ci ilin müharibəsinə gedib, veteranda. Kim atanız? Mənim öz atam. Bu qaşqınlıqda gəlib, Mingəçevirdə rəhmətə gedib. Elmirə xanım, düşünürsünüz ki, o sağdır? Nə bilim, indi sağdırsa da, ölüdürsə də... Kəş evli olardı, övladları çıxardı ortaya. Kəş olsun da, kəş olsun. Onu deyək. Kəş olsun, hə. Kəş olar, övladları. Nəvəsimi, nəticəsimi, övladımı.
Bilək ki, nəsə bir xatirəsi nə var. Dedilər, deyiblər o vaxtı? Yəni, deyiblər qayıdıb, yoxsa yox? Yox, yox, qayıtmaz ad deyilməyibdir. Elə atam, bax, rəhmətə gedən bir günə qədər ağlayırdı. Deyirdi ki, mənim qardaşım gəlib çıxmadı, nə bir qara kağızı gəlmədi. Şəkli var, hə, əmininizin? Şəkli var. Əmininizin, hə, varsa onu da verək efirə. Varsa verək. Hə, ər əbab verdi efirdə. Bax, bu kişidir. Müharibəyə gedəndə neçə yaş olub görəsən? İndi yəqin ki, 18-19 yaş olub da, kiçik qardaş olub. Amma sizə deyim ki, o, hələ də veteranlarımız sağ da ola bilər, sağ olsun. Elə bəlkə bu, özdə kəlbəcərli olasan, uzun ömürlü olurlar əksəriyyəti kəlbəcərlilərin. Deyilmi? Düzdür. Bəlkə də olar, 80-dən yuxarı olar. Mənim atam özün 88 yaşında rəhmətə gedib. Mingəçevirdə bəli. Görsən, deyirəm, kəlbəcərlilər, onların ömürləri də uzun olur, maşallah. Qapıları da böyük olur. Yəni, darvazalarından bilirsən ki, qapılarından bu kəlbəcərlidir. Neçə il doğulub, əmrin neçə il doğulub? Maşallah. 41-45-ci ilin müharibəsinə gedib. Neçə il doğumludur? Bilə bilmirəm də, atam gildən kiçik olubdur. Kiçik qardaş olub. Atavuzdan kiçik olub. Atam gildən kiçik olub, 4 qardaş olublar. Atavuz neçə ildir rəhmətə gedib? Atam 2003-dən. Onda atavuz 2003-də rəhmətə gedibsə, 98 yaş eləyir indi. 18 yaşda mənim atam gedib müharibəyə. Onsun da, yəni 92 yaşında rəhmətə getdi. Yəni, indi bəlkə də sizin də əminiz 100 yaşlıdır onlar da belə. Yox, atasını 98 yaş eləyir bugünə. Amma atasından balaca olubsa əmsi... Balaca olub da, elə bil aralarında 3 yaş fərqləri var. 3 yaş olubsa, indi sizin əmimizin olacaq 95 yaşı. Təki Allah ömür versin, yaşasın, tapa bilər. Allah eləsin. Siz bir həcə olaraq dirəkmişsiniz ki, o sağ deyil də, hə? Övlad olsun, nəvəs olsun. Bilək ki, həmin kökdən olar. Ola bilər 100 yaşda yaşı, biz onun ömürlər deyərdə Azərbaycan. Ola bilər 100 yaşı. Məsələn, mən əminəm ki, Radə xanım bir 110 il yaşayacaq. İnanmıram, düzdür, atam 92 yaşında rəhmətə getdi, çox sağlam idi. Amma indiki dövr... Çox səbirlisiniz, Radə xanım. Necə? Valla səbirlisiniz. Mən dəfələrlə söhbət eləmişəm sizinlə. Mən əminəm ki, 110-u hələ bəlkə də az dedim. Amma elə görünürəm, çünki insan aqresiyası içərisində qizlətməlidir. O pis damma. Yəni, biz olan o problemi çölə göstərməməlidir. Əslində, İnsanın içində o qədər təlatım olur ki, o təlatımı çölə verməməlidir və həqiqətən 9 may gələndə mən çox qəhərlənirəm və gözümün önündə atam gəlir. Çünki 9 may günündə atam bütün qohumları yığırdı, bir süfrə açırdı, onu sevmirdi və onun üçün də medallar verirdilər. Düz indi Cəlil mənim sağ olsun Azərbaycan Veteranlar Birliyindən şöbədən atamın medalı hazırdır, ordeni saxlayıb və gedib götürəcəyəm. Hər zaman atam üçün tərifnamələr gəlir. Atam prezident təqaüdçüsü idi, atam Ulu Öndərin sevimlisi idi. Sabirabada gələn zaman Ulu Öndər deyirdi ki, o axsaqal kişini çağırın gəlsin, atam onu çox sevirdi. Onun üçün da dəstəkləyəndən, bu belə deyək. Oxumuşdum o yazını, Allah rəhmət eləsin atanıza. Təşəkkür, siz təşəkkür edəm ki, şərait yaratdınız ki, bu sözləri mən buradan söyləyə bildim atam haqqını. İndi inşallah bir daha əminin adını, soyadını, atasının adını deyək. Cəmilov Ədil Şikaroğlu. Atası rəhmətə getdiyinə görə qardaşları öz atasının adı ilə də çağırırmış, Şikar deyə çağırırmışlar. Əgər sağdırsa, əgər onun balaları varsa, övladı varsa, kəlbəcərlidir. Elə bugünkü gündə mənim atamın 9 may qələbə bayramıdır, kaş bir sürpriz kimi. İnşallah. Kim bilir, nəhz bəlkə də siz də düşünürsünüz ki, o haradasa evli olub, bəlkə övladlar da var. Kaş olsun da, kaş olsun. Bağrınıza basarsınız. Və həlbəttə, həlbəttə. Can. Allah kimi əzəsin. İnşallah bu gün. Çox qəribədir ki, biri evladına sahib çıxmır, biri həyat olacaq sahib çıxmır, amma görsün necə əmrisən axtarır. Çox təəssüf. Deyirəm, Leyla'nın həyat hekayəsi dünəndən bizi düşündürür. Sabir dayıya da verir. Sabir dayıya, götürək mikrofonu verir Sabir dayıya, zəhmət olmasa. Xoş gəlmişsiniz. Çox sağ olun. Bakıdan gəlmişsiniz, amma Ağdamlısınız. Bəli. Eşq olsun. Sabir dayı əsgər yoldaşını axtarır. Bəli. Neçənci illərdə olub hərbi xidmətdə? Amir müəllim, mən sizinlə bunların ikinci dəfədir görüşürəm. Bir dəfə mən təcrübələrində işləyirdim. Rəşid Beyfullah axırında perioperatorlar, təcrübə yardımlı orada perioperatorlar, dərman aldığımız yerdə gəldiniz. Hətta səbəb bu veriliş yox. Bunlar idi, amma olar olmazda çəkirdim mən onu. Dedim mi, qalxanı yandırdım, sonra tanıdım. Dedim, amir müəllim, onlar dedim, hə, dedim, bu nə verilişdir, 5 dəqiqə. Oradan girsən, buradan çıxsan. Dedi, yaxşı olar. Hə, bu 2015-14-cü illərdə. Onda, hə, onda görmüşdüm. Mənim axtardığım uşaqlar 74-76-cı ildə Leningradda əskərlik olmuşuq. Kəlbəcər uşaqlardır,
əsas. Yəni bu müharibəyə görə də deyirəm, sağdır, salamatdır. Adlarını çəkə bilərəm indi? Çəkin, kimləri axtarsınız? Ad soyadını, ata adlarını bilirsinizsə? Ata adını bilmirəm. Hər aldı onu? Kəlbəcərləndir, 6 nəfər Cabarov Nadirdir. Aha. Orucov Cəmşiddir. Mirzəliyev Şahmardır. İsmailov Təvəkküldür. Mahmudov Çingizdir. Haralıdır? Kəlbəcər. Harada qulluq eləmişsiniz? Leningradda. Leningradda. Sankt Peterburqdayım. Aha. Orada neçənci illərdə qulluq eləmişsiniz? 74-76-cı illərdə. 74-76-cı illərdə xidmətdə olmuşsunuz. Ay, gözəl. Görüşünüz ondan sonra baş tutmuyor. Ondan sonra bir ikisinin telefonu tapmışam. Göygöldən ikisini tapmışam. Biri də Qasim İsmailovdan tapmışam. Sərdar Məmmədov. Aha. Amma Ağdamda olan iki nəfərdir. Dərgahov Çingiz, Məhərrəmov Rəhim. Bir adların yazın Lailə. Bir də Məmmədov İsmi Xan, o serjant olub. O da Abdal, Gülablı Abdaldan yanı Abdal. Bir daha o 6 nəfərin adını çəkək, Kəlbəcərdən olanlar. Cabbarov Nadir, Orucov Cəmşid, İsmailov Təvəkkül, Mahmudov Çingiz, Mirzəliyev Şahmar. Kəlbəcərdən? Bir də Mehdiyev də adını bilmirəm. 74-76-cı illərdə Leningradda. Hə? Hansı, harada qulluq elədiniz? Leningradda. Leningradda. Leynin şəhərində, belə deyək. Qulluq ediblər. Əgər bizi izləyirlərsə, xəbərləri varsa, zəhmət olmasa, əlaqə saxlasınlar, məlumatı verək. İnşallah, hər reklam arası danışacaq. Leylaya verək mikrofonu, zəhmət olmasa, qaytaraq. İnstagramdan Amil Xəlil səhifəsində oxuyacağım gələn mesajları. Fikirləriniz çox önəmlidir. Yəni, Leylanın həyat yoldaşı Anar düzgün edirmi? Anar onu həbs etdirəcək. Və dünən qoşulanda dedi ki, xatırlatma gedişatı lazım olsa təqdim edəcəm. Dünən dedi ki, bəli, ilkə imza atıram, mən eləyirəm. Hətta icraçı da Leylanı çağırıb, deyib ki, ödəməsən, həbs olunacaqsan. Bunu sualım verirəm ki, sizə görə Anar düzgün addımı atırmı? Bəli, dünən biz dedik ki, həbsxanalarda kişilərimiz var ki, aliment ödəmədiyi üçün nəhəng kişilərimiz, yaxşı oğlanlarımız, aliment ödəmədiyi üçün həbs olunub, bunu bilirik, bunu dərk edirik. Amma yenə də, Leyla, o görə nələr baş verir? Bugün xəbərimiz olacaq, bugün sənin üçün kim gələcək studiyaya? Birazdan təbii ki, biləcəksiniz. Əli Zamin Hüseynov da buradadır. Mikrofonu, Leyla, ötür Əli Zamin bəyə. Bu anonslarımızı təqdim edəksə, o tamaşaçılarımız gözləyirlər. Əli Zamin bəy, Əli Zamin dayı, neçə yaşınız var? 63 yaşım. 63. Qalxa bilərsiniz mə ayağa? Evet. Çünki siz arxa fonda oturmuşsunuz. Yoldaşınızla gəlmişsiniz. Uşaqları da gətirmişəm, yoldaşım da bəli. Nə? Uşaqlarımı da gətirmişəm, yoldaşım uşaqları da. Uşaqları da yoldaşı. Haradan gəlmişsiniz? Zərdəbir ayrılmıyor. Zərdəbdən. Nəsə bir, deyəsən, sizə də hansısa müdür, deyəsən, hörməsizliyə eləyib. Yoldaşınız haradadır? İçəridədir. İçəridədir. Yoldaşınızın neçə yaşı var ay əlzamında? 38. Yeni bir övladınız da olub. Bir dənə övladım. Mənim deyib, biri də özü ilə gətirib də. Təzə olub sizdən ola? Bəli, 5 aylıq. Birinci evliliyinizdir sizin? İkinci. Birincidən övladınız var? İki oğlum var idi, bəli, onlar. Var idi, nə deməkdir? Boşandılar. Boşanıblarsa oğlun sayılmır? Nə gəlmirlər, nə getmirlər. Gəlib gəlsə, nə qarmıyor. Bu xanımla harada tanış olmuşdun? Bunun dayısı məndən əsgər yoldaşıydı. Mən boşanandan sonra getdim bunların kəndinə ki, bir qadın tapım da, mən də ailə lazımdır. Əzamin də çox şeylər danışacaq sizdən də, amma hər halda, istənilən halda səhnəkarlıq varsa işdə bunun da yolu var. Ara, yoldaşınız 40 yaşa yaxın, 38 yaşında 38. Balacadır. Neçə yaş balacadır sizdə? Mən 63 yaşım var da, 25 yaş. 25 yaş, 25 yaş. İndi kör övladınız da, balaca da 5 aylıq. 5 aylıq, sizdən övladınız, sizdən olan. Bəl. Əyləşin. Bəli, İnstagramda verdiyim sual var. Və istənilən halda, amma yenə də birazdan dediyimiz kimi qonaqlarımız bir nəfər bura gələcək. Nə ilə bağlıdır, gedişatda biləcəksiniz. Əmisini axtaran Elmirə xanım yenə də danışacaq. Biz axtarışları tez-tez təqdim edəcəyik.
Sabir da bir daha əsgər yoldaşlarınızın adını çəkin siz, zəhmət olmasa. Arxada, arxada. Sabir da yoxşayır bu arada. Kəlbəcərdən Cabbarov Nadir. İsmailov Təvəkkül. Orucov Cəmşid. Mahmudov Çingiz. Mirzəliyev Şahmar. 74-76-da 74-76-da Leningradda əsgər eləmişik. İkinci, o birləri də biri var Məmmədov İsmxan. O bizdə serjant olub. Yəni o da elə adamlandı. O birlər Dərgahov Çingiz, Məhrimov Rəhim, bir də İsmaildən üçün tapışım, üçü də rəhmətə gedib. Fərhaddır, Fəxidir, bir də Nəbidir. Çingiz Mahmudov, o da rəhmətə gedib. Allah rəhmət eləsin, işlərimiz biz oldu. Özdə... Allah rəhmət eləsin. Oğlu sizinlə danışmaq istəyir, nömrəsini sizə təqdim edəcəyik, tamam mı? Digərlərlə də bağlı məlumat verəcəyik. Oğlunun adı Ruhiddir, Kamildir. Allah rəhmət eləsin. Digərlərlə də bağlı gedişətdə məlumat verəcəyik sizə. Və o cümlədən... Əyrəkən, xoş gəlmişsiniz. İkram mənimdə bugün bizim bir işimizlə bağlı məhkəmədə idi. Yeri gəlmişək, bugün ondan da danışacaq. Digər işimiz də var İkram müəllimdə, İntiqam bəyin ölümü ilə bağlı. Bugün ondan da danışacaq ki, məhz İkram Abdullayevin deyəcəyi çox şeylər var. Birazdan biləcəksiniz. Dünən biz danışdıq, o gün biz yenə də danışmışıq. Hər kəs soruşur İntiqam bəyin ölümü ilə bağlı. Yenə də danışacağımız məqamlar var. Xoş gəldiniz İkram müəllim. Sabir da, yenə də davam edəcəyik. Mikrofonu ötürək Leyla'ya. Allah rəhmət eləsin bir daha deyək. Ailəsinə başsağlığı veririk. Amma övladı ilə danışarsınız. Nəməsini sizə təqdim edəcəyik Kəlbəcərdən. Nə cür, hansı formada rəhmətə gedib, özünüz biləcəksiniz. Leyla. Leyla, aliment ödəyən yecanə xanımlardandır ki, ödəməsə həbs olunacaq. Xəbərdarlığı var, mən indi. Gəl balanla burada görüş, evladınla gəl burada görüş. Gəl görüş, mən çıxartmayacağım efirə. Görüş, anan, görüş, ayıb. Görüş, bir öp, bir maç elə. Keç əyli. Anandır, görüş də. Bir mikrofon oradan verin. Görüş, niyə görüşmüşsən? İstəmirəm. Ana, siz deməyin heç nə. Yəni, sənə ona vermirlər ki, ən azından sənə görə bilmirdi, neçə vaxtı görmürdü. Neçə vaxt yox, il var, ə, görmədiyi. Görmədiyi. Xayiş edin. Qoy öpsün, qoy öpsün. Elə bir mən öpürəm. Keç əyləş, Leyla. Görüş. Leyla, görüş. Xanım, siz keçin əyləşin anasıdır. Qoy öpsün, nə olar? Qoy öpsün. Yax, Leyla, əyləş, birazdan yenə baxarıq. Əyləş. Anar, gəl otur öndə, düşməyəcəksiniz. Tağım əlində gəldi. Xanım, siz də gəlin, əyləşin. Əməkdaşlarımız məlumat versin, hansı formada danışmaq lazımdır. Sakin. Deyir, görün. Yox, başqa söhbətlərə, o həbs olunubsa, Yüngülbayır o malla bağlı olub, yəni başqa bir söhbət olmuyor. Anasıdır. Leyla, əyləşin, səbirli olun. Anar studiyamızdadır. Leylanın keçmiş həyat yoldaşı Anar birbaşa efirdədir. Səbirli olaq.
Bəli, Leyla dünən özünü axtarmaq qabiliyyətindən dedi ki, o uşaqla maraqlanmayıb. Yəni, cəhd eləməyib, çox az cəhd eləyib. Çünki özü burada da olsa, mən reallığı danışan adamam. Səbirli olaq, səbirli olaq. Səbirli olaq, siz də səbirli olun. Səbirli olaq, nə üçün getməyib? Deməli, Leyla... Səbirli olun. Nə olaq, xanımla... Yaxşı, yaxşı. Mal gəsəməyə girib, sən yazıq, qalqardan. Anar, söz vermədən danışsa studiyadan çıxacaqsınız. Başta da deyirəm, söz verilmədən, gərgin anlar, söz verilmədən kim danışsa, İradə xanım, səbirli olun, söz verilmədən kim danışsa studiyadan çıxacaq. Ama mən sizə deyirəm, onlar bizə görə gəlib, Anar, mənə, tağmə. Və qışqırmaq da, həyatsızlıq da lazımdır. Sən bura gəlmirsən problemin həll eləməyə. Xalq baxır sənə, qışqırırsan burada, ayıb deyil, elə anana da sənə də. Uşağı 4 yaşında verəndə fikirləşmək lazımdır bunları. Qışqırırsan, bunu qoğmaq lazımdır. Yox, qışqırmayacaqlar, səbirli olaq, xahiş edirəm. Səski olmayacaq, ana, səbirlə. Qızlar, səbirlə. Olanı danışın, olan şeyi danışın. Mən qoyun xatırlatmanı verim, səbirli olun. Nə baş verir? Leyla bundan sonra, daha doğrusu, ailə dağılır. Səbəblərin dinən qısa dedi, ehtiyac yoxdur detallara. Ailə dağılandan sonra, Leyla bir müddət sonra yenidən ərə gedir. Nə bilmə, gedir də 2020-də ailə qurur. Ailə qurur. Yaxşı, nə olar, xahiş elədim. Ailə qurur və bir də ailə ki, anar ona aliment yazdırır. Deyir, bir dəfə, iki dəfə getdim, bir dəfə, iki dəfə ilə iş bitmir Leyla. Sən gərək ora hər gecə, hər gün gedərdin. Ana necə olur? Ana evladı üçün əsir. Ana 4 yaşında uşağın necə verə bilər başqa? Bir nəniyə? Mən bir status qoymuşdum, bilmirəm, izlədiniz, izləmədiniz. Bir itdir, indi müqayisə üçün deyirəm. Yəni, Allah acıq etməsin. İtin sahibi, baxdım tağım əlim, balasını vurmaq istəyir. Əlim belə qoyur itin qabağına, balasının qabağına. And olsun Allaha ki, vurma məni. Vurma məni deyir. O, tüklərimiz bizə olub, bizə oldu. Vurma. Vurma, balamı vurma. Bax belə, məni vur, balamı vurma. Belə bir abu hava yaradır. Orada sakitçilik yaransın. Tağım əlin dünən hərçək ki, dedi ki, yaxşı eləyiblər. Nə qədər oğlanlara aliment yazılmalıdır? Qoy qızlara da yazılsın. Hə, qalırsınız bu fikirdə? Ümumiyyətlə, keçən dəfəki fikrim da indi aydın oldu da, dediyim kimi. Kişilərə aid olan bütün işləri indi qadınlar görür, amma əziyyətə gələndə, üzr istəyirəm, türməyə gələndə yox bizə olmaz. Ya onda siz deyin, biz qadınıq, yəni kişi bizim evimizin rəhbəridir, kişinin sözü keçəcək, hüququmuz bərabər olsa da vəzifələrimiz fərqlidir. Ya bunu etiraf edin, normal qaydada ailələr, türklər demişkən, yürüsün. Yox, mən əgər ərlə kəllə-kəlləyə gələcəmsə, o geyinən şalvarda geyinəcəm, o vuran nakolkanı da vuracam, o sürən maşını da sürəcəm, nə bilim, belə eləyəcəm, o gecə bir də gəlir, mən də gələcəm. Da onda türmə də elə hamı üçün eyni olmalıdır, həm qadın üçün, həm kişi üçün. O ki, qaldı, siz Türkan xanımın, bilirəm ki, ölümü ilə bağlı, o dünən verilişdə danışanda, başa düşmədim. İndi orada düz hadisə başqa şeyin üstündə olur, abi bilirsiniz ki, namus üstündə də ölümlər çox olur. Yəni, bu adam cəza növü kimi bunu seçib. Aydın məsələ ki, o pul buna lazım deyir, mən elə düşünürəm. Sadəcə burada baxır ki, sivil qaydada mən bu qadından necə qısasımı ala bilərəm. Mən necə edeyim ki, bu qadın məndən əl çəksin. Yəni, mən uşağımı rahat formada aparım, Türkiyədə mi, haradasa təhsilini davam elətdirim, filan edim, filan edim. Qardaş, biz izləyən ailələr var. İnanın ki, mən söhbət bunların ailəsindən gedmiş, çünki mən şahid olmamışam. İndi üzə çıxacaq ki, kim yalan deyir, kim düz deyir. Qadınlar var ki, qardaş, doğrudan da onun analıq hissi yoxdur. İndi neyini etdir bu, indi atalar, mən siz ataları bilsin necə təsvir edirlər bu günləri. Biz yox. Bütün dünyada, yoxu bütün dünyada. Elə bir ata adamı yəndi, ata monstrdir. Atanın yanında uşaq qalsa, uşaq öləcək. Qardaş, ata var ki, anadan 1000 dəfə yaxşı baxır uşağa. Ona görə də bu şeyləri xarş edirəm. O da aliment istəyir. Bərabər hüquqludur, hə? Baxırsa o da aliment istəyir. Baxırsa orada, yox, aliment... Doğru deyil, axı, atanlara uşağa sahib çıxmalıdır. Rada xanım, Rada xanım, siz danışanda mən sizi kəsməyəcəm, əmin olun. Mən deyim nəyə görə, bu adam qısa salır, bu adam alimenti elə
ona qalsa elə boşanan gün. Boşanan gündən ala. Ay qardaş. Bu adam aliment alan olsa boşanan gündən ala. Boşanan gündən ala. Uşağı anasına göstərmirdi. Deməli onda fərqli düşüncə. Yer gəlməyib. İndi danışacağam ana. Qardaş bir dəqiqə gözlə bir dəqiqə. Əvvəla elə danışırsınız ki, İraq olsun, İraq olsun. Kimisə başına o iş gəlsə, əgər dedikləri düzdürsə. Necə yəni uşağı mən ona göstərə bilərəm? Elə şey mi olar? Yəni biz izləyən ailələr var. O şeyi yaşayan ailələr deyir ki, qardaş mən onu bıraxdım, öldürmədim ki, it də burdan yox açı. Nə uşağım səni görsün. Nə biz səni görə. Mən deyirəm, deyir, anarın iddiası odur ki, Leyla ona hörmətsizlik eləyib. Başqa təfərrüatlarda keçmək lazım deyil. İndi sakit olaq. İkram müəllim, bir axsaqqal olaraq, sakit. Anar, mən səndən xahiş elədim. Başqa verilişlərdə səhv olmasın da bura. İkram müəllim, bir axsaqqal olaraq soruşuram mikrofona. Bəyin xanımdan aliment alması və ödəməsi həbsə getməyinə necə baxırsınız? Çox yaxşı baxıram. Xanım həbsə getsin. Qanundur da. Qanun həmin qarşısında, həmin qanun qarşısında bərabərdir. Ayrı vaxtlar olanda bu qadınlar ki var ha, bunlar ayrılırlar, sonra da kişilərə deyirlər ki, onsuz da alimentimi verəcək, onlara dağ çəkirlər. Artırırlar gündə alimenti, bəli 260 manat azdır, 220 azdır belə. Niyə verməsin ki? Öz də dediyindən belə çıxır ki, o nəyin üstündə ailə dağ? Hörmətsizlik olubdur. Hə. Ona niyə hörmət eləsin ki bu? Bu hörmətsizlik eləyib ona, o buna niyə hörmət eləsin? Bu hörmətsizliklərə gündə adam öldürürlər. O gündə mən getmişdim, Şamaxıda öldürüblər. Yəni alsın alimenti. Hə? Pis vəziyyətdir. Onlarla amansız olmaq lazımdır. Pis hallar eləyən adamları barışmaq lazım deyil, onları cəzalandırmaq lazımdır. Hələ utanmır gəlib oturubdur burada. Cəmaat bilir ki, o niyə çıxıbdır, o onu niyə boşayıb, gəlib oturubdur burada. İkram müəllim, normal baxırsınız yəni tutturmasından. Bəs hacı siz? Biz demirik ki, alimentdən ötürü, indi aliment yığılıbdırsa, məbləği çoxdursa, verməlidir. Niyə vermir yaxşı? Verə bilmir axı. Niyə vermir, ha? Zəhmət çəksin, versin. O bir iş eləyə bilirdi, aliment verənmir. Rəzə xanım, ödəmə tutulmalıdır. Axmaqlıq edibsə olmalıdır. Əgər elə axmaqlıq edibsə, təbii ki, olmalıdır. Çünki bu mariflənmə olmalıdır, başqa eləməməlidir. Başqa vaxt qadın, kişi danışırıq, qadınlar zəifdir, zərifdir. Deməm, bu məsələnin üç tərəfi var. Hacılar görə nə deyir, dindarımız nə deyir? Bu məsələnin üç tərəfi var. Birinci tərəfi budur ki, hər iki, yəni ana da, ata da, övlad qarşısında bir mənalı şəkildə hüququ əməli tərəfdən bir mənasıdır, qulluq etməlidir. Burada nə olursa olsun, uşaq əziyyət çəkməlidir. Nə maddi, nə mənəvi, nə dünyanın. Bu birinci məsələ. İkinci məsələ budur ki, qanun qarşısında hamı tabidir. Biz Azərbaycan vətəndaşıyıq, Azərbaycan vətəndaşı qanun nəyi tələb edirsə, o qanunun qarşısında heç bir hərəkət edə bilmərik. O hərəkət edə bilərik ki, düzgün olaq, bəli, qanunun qarşısında nə də onun tələbatına yerinə yetirir. Üçüncü, mənəvi məsələ var. Mənəvi tərəf var. Mənəvi tərəfi nədir? Mənəvi ilahi tərəfi budur ki, birinci növbədə hər kəs günahkardır. Amma çərçivə var. O çərçivəni aşmamaq şərtilə. O bir misal var da, bilirsiniz, bağışlanan günahlar, bağışlanmayan günahlar. Günahını kəbiran deyilə, günahını səğirən. Yəni, böyük günahlar, kiçik günahlar, bu çərçivədir. Bununla işim yoxdur. Bəzi günahlar var ki, bəli, bağışlanmaz günahlardır. Hə, ya bəli, indi mən daim çərçivə ilə danışıram da. Bəzi günahlar var ki, öncədən onu deyirəm ki, yəni fikrimdə yanlışlıq olmasın. Bəzi günahlar var ki, bağışlanmaz bir günahlardır. Bu öz yerində. Amma hər bir öz növbəsində, hər bir insan günahkardır, səhv eləyə bilir, səhv eləmək, günah etmə qabiliyyətindədir. Yalnız və yalnız bəli insanların öhdəsində nədir? Bəzi o bizim o köhnə dedə, baba, nənələrimizə baxanda birinci o vaxt heç belə şeylər olmazdı. Olsaydı da həyatı boyu heç qonşu bilməzdi. Keçən Tağım müəllim verilişlərimizin bir çox gözəl bir söz dedi o baba nəvə məsələsində. Yəni həqiqətən belə bir şey olsaydı da belə milyonda bəlkə də deyərdim bir dənə olardı, heç qonşuya bir xəbər çıxmazdı. Elə orada o sözü boğub sıxardılar, hər şeyi bağlayardılar və deyərdilər ki, sən ki, səndə, mən ki, məndə, qapını ört, səni gözüm görməsin. Bu söz indi də təkrar olundu. İndi mənəvi tərəflərdən bəzi hadisələr var. Qoy onu da bir dəfə deyim. Daha doğrusu bir məsələni deyim ki, məsələn, ailə quranda bəli, dövlət nikahı öz yerində olmalıdır, qanundur. Bir də molla kəbini deyirlər də, kəbin kəsimləri. Kəbin iki halda avtomatik olaraq, şərti avtomatik olaraq iki halda. Yəni tam azad olur xanım.
Yəni o ailə mənəvi baxımdan dağılar. İki halda, bir hörmətsizlik halda tam avtomatik olaraq ilahi tərəfdən atil olar. Bir də bir başqa halda ki, o mövzuya uyğun deyilsə onun adını çəkmir. O halda mənəvi tərəfdən. Amma yenə də belə deyək, Allah eləməsin, ölüm olmasın, intim olmasın, ortada uşaq da var. Hər halda ailənin birləşməsində də mən tərəfdar deyiləm bu mövzuda. Yəni alimət ödəməlidir mi? İndi qaldı o tərəfinə. Alimət belə deyək də. İndi biz neçə illərdə bu verilişlərdəyik də. Yəni həmişə qadınlar kişini tutmuşdu belə də boğazından. İndi Tərsindədir. Amma mən bilən olsa yaxşı olar. Necə? Olsa yaxşı olar. Yox, yenə deyirəm, ünvan xanımı deyirəm. Ümumiyyətlə bəzi xanımlar var ki, ailələri alimət davasına görə dağıdırlar ki, 3 dənə, 2 dənə uşağım var. Mə qoy dağılsın, ayrılım, mən aliment alacağım ondan. Ona görə olmalıdır. Hörmətli ekspertlərimiz, o xanımlar, bu xanım doğma bacıdır. Doğma, xala oğlu, xala qızı. Danışacaqsınız, mənim də bir təşəkkürüm olacaq, ondan sonra söz verəcəm. Və bir məqamı da qeyd edim ki, Alila, sənin bir zənglər gəlir indiki yoldaşından bağlı. Nəsə aranızda bir incikliyi mi var? Xeyir, yoxumdur. Yoldaşımla aranızda danışıram, telefon nömrəsi də var, danışa bilərsiniz. Neçə dəfə ərə getmisən dizinə? Mən Allahıma and olsun ikinci ailəmdir. Bax, balalarımın canı, bir balamın canı and olsun, Allahıma ikinci ailəmdir. Bax, o Qurana and olsun. Söz verəndə danışacaq. Qəbirinə and olsun, ikinci ailəmdə zaksımda var, yoxlaya bilərsiniz sənətlərini. Mən təşəkkür edim, ondan sonra tağım əlmə söz verəcəm. Ana, xoş gördük. Amma çox xahiş edirəm, biz sizə başa saldığımız fikirləyin. Onsuz da digər məqamları dedik. Amma biz gələk əsas bu bir məsələyə, alimət məsələsinə. Dünən dediniz ki, uşağımı Türkiyəyə aparmağa icazə vermədiyi üçün... Aparmamda Türkiyəyə də uşaq qalacaq Azərbaycanda oxuyacaq, alimətini də alacam. Nə üçün? Çünki 3 il bundan qabaq mən bu alimətini udmuşdum. İcra da qərar vermişdi. Gəldə, yalvarda yaxardılar ki, bu alimətdən əl çək. Uşağa sənə kağız verək, götür apar Türkiyəyə. Və alimətdən əl çəkdim, uşağı verdi bir illik mənə kağızı, aparım Türkiyəyə. Gəldim, yalvardım ki, uşağı Türkiyədə qoymaq istəyirəm, oxusun. Mənə dedi ki, mən kağızları vermirəm, mən uşağımı oğlamısam, aparmışam Türkiyəyə. Şikayət elədilər, Türkiyədə mənə polis verməsin, gətirdilər Azərbaycana, polislər. Türkiyədə. Bəli. İndi də çıxıb var efirə, mən də gəlmişim, udmuşam uşağımı. Neyi nəsə geri çəkərsən? Neyi nəsə? Bundan sonra neyi nəməlidir ki, da? Neyi? 3 il bundan qabağı elədiyi şey, siz olsanız mənim yerimdə döyə-döyə gəlir çıxırsan Azərbaycana uşaq oğlusu deyərək. Və bu sualı tamaşaçılarımıza vermişəm, İnstagramda Namil Xəlil səhifəsində şəhərlər yazsınlar. İndi siz olsanız bağışlayarsınızmı? Uşağımı da niyə bağışlamıram ən çox da? Çünki uşağım qarnında ola-ola başqa kişiyə getməyin üçün boşanmışam. Səbəb də budur boşanma səbəbi. İndi belə hesab edirəm ki... İkram müəllim, İlkin müəllim, zəhmət olmasa, davam eləyək. Davam eləyək, xahiş edirəm İkram müəllim. Ona kimi göstərmək lazım deyil, əhali baxır. Göstərmirik, amma bir yazıqdır, dünəndən ağlayır ki, mən nəyini ödəyəcəm. 5 lira yazıq deyil o. O nətər yazıq ola bilər? Evladına sahib çıxmaq, necə yazıq ola bilər? Evladına sahib çıxmamaqdan danışırıq. Bir saniyə, evladına sahib çıxmadığı üçün alimət yazılır bir növ. Nə vaxt gəlib görüb balasını? Valla billah deyirəm, məhkəmədən məhkəməyə görülən uşaqdır. Ola bir kəlmə deyək. Allahıma and olsun, balamın... Anam sənə zəng eləmişdi, uşaq xəstədir deyə. Bax, and olsun, Allahıma deyirəm. Bir dəfə getdim, gördüm, zəng elədi ki, uşağı gör, dedim, rayondan təzə gəlmişəm, dedim. Gəlib bir dəqiqə, gəlib görəcəm, dedi. Gəldim, göstərdim, elədi. Dedi, gedi, uşağıma çiğ toyuq al. Dedim, mən uşağa toyuq almayacağım. Aparım orada, burada gəzdirəcəm. Əlinə də anyon aldım. Uşaq qayıtdı, mən dedi ki, mənim anam hamilə idi, analığımı yanına gedirəm mən. Analığım da maşında, Allahıma and olsun, atam da şahidimdir. Bax, ön tövbə, Qurana and olsun. Yəni, abalar, başa düşmədik tam. Yəni, deyirsən ki, görüşmək istədin, imkan vermədilər. Bəli, hər dəfələrlə mən getmişəm. Sən atan da gəlmişdi, da. Uşaq sən istəyir, and olsun, Allahıma, bir məsbə qalın qəbirdə. Ay, qışqırma da, axsaqqallar var. Sakit danışın da, düz deyir, sakit danışın. Anar olub belə bir şey, gəlmə. Tövbə olun. Anana ver mikrofonu. Bax, yalan desin, mənim bax.
O da, bu da. Bunların canı üçün yalan danışıyor. Mən demişim, Leyla, zəng eləmişəm. Bak, desin yalan deyir. Dedim, Leyla, uşaq xəstədir. Gəlmiş o zayıf görməsin, anasızsan. Bak, desin yalan deyir. Gətmişəm bir şeyə, parka. Gətdim parka apardım. Dedim, Leyla, uşaq dolaşdır. Verdim, bu uşaq getmir dedi. Dedim, anam deyil. Dedim, o sənin anandır dedi. Bak, desin yalan deyir. Dedim, yalan deyir. Bak, Allah, bak, bunun canı üçün. Dedim, Leyla, bu sənin övladındır, kızım. Yazıqdır. Analsan. Dedim mənim övladım yoxdur. Mən ərə getmişəm, mənim uşağım. Qurana Qurana and olsun, elə bir şey deməmişəm. O qırmızı Quran mənə əl basdı. Atası da yanında olub. Öz doğma atası. Mən bir dənə söz soruşmaq istəyirəm. Bir dənə xahiş edirəm. Bir söz soruşmaq istəyirəm. Deyirsiniz ki, istəyirəm bir balaca əvvələ qayıdaq, biraz o detalı bilək. Deyirsiniz hamilə ola ola evdən qaçıb. Nəyə görə qaçıb? Səbəb nə? Yox, ehtiyac yoxdur da səbəbə. Səbəb nə? Elə deyil. Mən gəlirəm. Ailəni istəmir, qaçıb. Yox, hörməsizliyi qoydu bir kənara. Mən özü istəyirəm. O səbəb, o səbəbi gətirib çıxardan amil nədir? Səbəb nə olacaq? Normal gətirib. Cavabı bir abur eləyir təmizə. Bu nə o idi? Nə idi səbəbdən? Kesin məhkəmini axtardım. Səbəbə gəlibsə, başa düşmədim. Əgər bir xanım evdən bir dəqiqə, bir xanım evdən qaçıb gedibsə, əgər o xanıma bir dənə təkid olunub, ona təhrik olunan bir səbəb var. Bu səbəb olmasa, üzülsünəm, bir dənə cəzə ver. O, indi bir də hər halda xanım böyük günah eləyib, onun tərəfi də yoxdur, bağışlanması da yoxdur. Bu net şəkildədir, bu net şəkildədir. Amma ona təhrik olunan səbəb var. Hansısa bir səbəb olmasa, heç bir xanım o hərəkət etməz. Təhrik olunan səbəb, o demək deyil, gənə deyirəm. Xanım bağışlanmaz günah eləyib. Amma kişi də, haradasa bunun qüsuru var, qüsursuz kişi olmaz. Ki bu məsələdə, aydındır, mən onu deyirəm. Nəyə görə səbəb nə oldu ki bu? Mən Türkiyə şəhərdə söhbəşət elədim. Söyümüşəm mi bu xanımı? Döyüblər, söyüblər, neyiniblər? Bunu araşdırmaq lazım. Oğlum, döyülmüsən bu evdə? Şəxsən bir qaynına ki, gəlinə iki dənə qızıl dişin çıxar. Mən ötən yaşamalı idim, qızılımı çıxardı. Özüm oğlu, qabəyim başalım. Niyə çıxartdınız oğlum? Bizim evə gəlinə dişlər yox idi. İki dənə qızıl dişi vardı. Anam çıxartdı, ağızdan dişlərdi. Hələ anamın dişlərdi, zəhvdə dişlərdi. Bir qaynına ki, bir qaynına Ona görə ki, başqasına qaçdınız da. Amma indi boşanandan sonra evlənib də bunu qoyun kənara. Söhbəti bağlayın. Zaksda ola-ola qaçın. O evdən ərə getmək söhbətinə yox. Qulaq asana. Deyir ki, anar, dişləri yox idi. Ona görə anam deyir. Yox, sən... Kim düzəldib dişini? Mən o dişdən mənim anam düzəldibdir. Zəng elək, həmin mən o dişdən mənim anam qoydurmuşdur. İki dənə qızıl dişi mənim anam düzəldirmişdir. Mənim anam düzəldirmiş. Yaxşı, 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 bir dəqiqə. Tağım əllim, necə ödəyəcək alimenti yaxşı bu xanım? Səbirli ol, dürən dediniz, ərə ödəsin. Anarın danışdığını eşidəndən sonra, o ki, deyirək, Türkiyədən məni gətirdirdi filan. Mən bilirsiniz də, yəni bir kişi olaraq, Azərbaycanlı, müsəlman olaraq fikirləşirdim ki, lazımdır, qoy bir öz aralarında razılığa gəlsinlər. Amma onu ki, o elə o formada uşaq olsun, gətirdir burada, bunun başına oynasıdır filan, feşman, onu burnundan gətir, belə deyək də. Bu da deyir, sən mənə burnundan gətirmişsin, indi mən sənə burnundan gətirəcəm. Gör, bu necə olacaq? Yenə edirəm, baxın da nə olar, bu kişilərlə döş-döşə gəlməyin, ay xanımlar, siz zərifsiz, siz qorunmaq üçünsünüz. İnsan, mən bilmirəm, qardaş, Allah Teala bunları xəlq eləyəndə, yaradanda, yəni özünün missiyası var da, qadının da. Yox, elə ona qalsa, elə pismasa, elə gəlin, hamımız əlbizə bir dənə boks əlcəyə götürün, kişilərlə vuruşun ki, kişi pisdir. Elə də olmaz da. Mən demirəm ki, bu kişi burada oturan idealdir. Bax, elə bil ki, sən də yalan danışsan, o da yalan danışsan. Və yaxud iki yüz də düz danışırsın. Bizim ixtiyarımız yoxdur, bir tərəfə inanaq, bir tərəfə yox. Belə bir şey yox. Amma görünən dağa nə bələdsi deyir, boynunu alır ki, göstərmirdilər, görə bilməmişəm, düzdür. Məhkəməyə niyə vermirdin? Görüş niyə almırdın bugünə kimi? Almamışsan bir, deməli ya istəməmsən, Ya da ora ödəyəcəyin pul ki var, vəkil tutmaq filana. O pulu qoymuşsa tərəzin bir gözlə, uşağı qoymuşsa gözlə, pul ağır gəlir. Ona görə də xərcləməmsən pul. Dünən dedim ki, bu qız anardan ayrılandan sonra ərə gedib, 2020-də və uşağı da yeri gəlmişəm bizim yanımızdadır. Bilmirəm, qardaşlar görüşmək istəyir yoxsa yox, bu ayrı məsələ. Bildim də, indi anadan birdilər də. Yəni, bu ümumi deyirəm. Bu adam ərə gedib, başı qarışıb. Hamilə dönəmi olub, deyib hər dəfə məhkəmələr filan. Mən dünən, bir dəqiqədə, ay qardaş, onu demirəm, indi ki, olan uşaqdan danışıram. Bu,
Bunun vaxtı olmayıb, belə deyək. Amma biz dünən dedik ki, Leyla, sən bu dəqiqə yerə getməməliydin. Sən mübarizəni aparmalıydın. Qoy pisdə olsa örnək olsun. Sən qapıda yatmalıydın. Sən gedib qapını qırmalıydın. Deməliydin, qapıda sən iki gün pləkanda qalsaydın, bunlar da daş deyildi ki, xalandı da. Deyər də aç gəlib balasını görsün, babaldır, günahdır. Bunları eləməmsən. Başa düşürsən, səhvin burdan başlayır sənin. Günahın burdan başlayır. Ona görə bu cəzanı çəkirsən. Ona görə başqaları çəkməsin deyirik. Nə olmuşdu? Bir məhkəmələr bütərdi. Bir işin qutarardı. İndi ki, o yoldaşım var, lazım olsa qoşaram. Necə ki, deməyib sənə, hə, alıram səni və s. və ilaxır. Belə çıxır ki, alimenti də kömək eləsin, ödəsin. Ya da ki, həbs olunacaqsın. Mən razıyam, tutulmağıma, amma mən bunu ödəməyəcəyəm. Tutulmağıma da razı olacaqam. Amma uşağı da verməyəcəm əməli. Amma razıyam tutulmağıma. Verməyəcəm alimenti. Mən alimenti verməyəcəm. Ana razılıq verməsə, məhkəmələrlə bildiyimiz qədər alma olur da uşağı Türkiyəyə aparmaq üçün, başqa ölkəyə aparmaq üçün. Əlbəttə olur, əlbəttə. Da onda da bu razılıq nədir, məhkəmə ilə udmaq nədir? İndi razılığı, məhkəmə özü prosesdir, uzanır. O canında olanda ki, buna mane olsun. İndi verəcəkdir ki, bəli, məhkəməyə ki, ananın razılığı olmadan ölkə hüdudlarını bırak. İndi ana girib deyilsə, razı deyiləm. Olsun, 50 dəfə deyilsin, razı deyiləm. Səbəb, orada istisnalar yoxdur, hansı səbəbə? Ay, qardaş, mən dün əsrə dedim də, orada problem bir şey yoxdur, məhkəmə qəsdən. Təhsil almaq aparır, müalicəyə aparır, gəzməyə aparır, dünya görüşünü artırmaq aparır. Yəni, uşağın özünün də hüququ deyə, xarici ölkəyə gedirmək. Bəyəm, uşaq burada qalmalı. Çıxmayıb sahib. Burada şuur, səviyyə. Qanunla 8 yaşlar ki, məsələn, anasına bax, orada baxır. Buna deməyibdir ki, buna deməyibdir ki, ayıbdır, hələ getmə ərədə, bu bir qutar, ilanlar. O deməyib, baba genətlər oturub orada. Bir görək, nə deyir ana? Mənim qızım o evə gedəndən bəri gün görməkdir. Birinci hamiləliyində qızımın qarnında uşaq olubdur. Məni bağışlayın, üzümə yaxın zaten. Onu dövdülər, apardım Bakıda 20 yanvarda, uşaq öldü. 9 aylıq, gətirib bastırdıq döyülməkdən. İkinci hamiləlikdə... Sən mənə bir dəqiqə söz sualın. Birinci hamiləlikdə mənim qızımın birinci uşağı, qız uşağı olubdu. Gətirmişəm, anamın əyrinin altında bastırmışam. 9 aylık uşaq qarnında ölüb. Nə qədər xəstəymişəm 20 yanvarda Allah bilir. Eləmişəm. İkinci də hamiləliyində... Qulaq az, qulaq az. Sənə sual. Niyə deməmsən ki, ay qızım, xalanın oğlu da... Demişəm, dəfələrlə demişəm. Yox, indi niyə saxlayamamsan bunu? Yox, niyə deyir, getdi ərə, onu soruşurlar ki, bir bu iş qutarar sonra da. İkinci uşaqda, o uşaqda. Sənlə soruşduğumuzu cavab ver. Niyə qoymuşsan ərə getməyə? Mən ərə getməyə, o evlənmişdi qardaş, sənə qurban olum. Mən bir ildə evliyəm. Evləndi, boşandı təzdən, yenə deyə evləndi. Qoşun xəttəti, bir dəfə ailəli olmuşsan ayağına. Bundan sonra üç dəfə oğlan evlənib. Allah haqqı. O oğlan evləndindən sonra. Oğlan evləndindən. Aqsaqqal, görürsən indi nələr çıxır ortaya? Deyir, etiraz edin, nə mənə? Qurban olum sizə. Görürsən indi nələr çıxır? Deməli elə deyil. Deməli elə deyil. Deməli, o, deyir bir misal var ya, o da olmayan yerdən tüsü çıxmır. Hər iki tərəfin günahı var. Hər iki tərəfin günahı var. Çox təəssüf olsun ki, uşaqlar ona o da düşürlər. Başa düşdüm, mən onu demək istəyirəm, sən mənə etiraz edirsən. Deyir, qaynanam içirdi və mənimlə mübahisə eləyirdi. İçirsiniz. Aramızdan, gəl indi, bax, İkrəm müəllimimizin, bir yaxdan biz orada namaz qılanda da işlədim səsi. O xanım, bax, imkan vermək danışmağa. Riyallıq nədir, göz qabağındadır da. Burada bir dənə psixolog otursa, deyirsək, o xanım necə bir insandır. Onun yanında bir gəlin, gələ deyirəm, mən onun tərəfini saxlamıram. Onun etdiyi bağışlanmaz bir səhvdir. Amma düz ədalət budur ki, o xanımın yanında, üzr istəyirəm, bütün xalqdan, o xanımın yanında gəlin qalmaz. Baxın da, imkan vermir axı bir yaxdan danışmağa. Nə bizim imkan verir, başa düşək, nə o xanıma, nə bizə. Olmaz axı, qaynana problem olanda gəlinlərlə bu kimi belə olur. Doğru bir şey deyil axı. Tükanda gəlin çıxıb gedir da. Qaynana problem olanda. Siz də qaynana da görürsünüz günahı. Bənətər görmüşsən onu. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Qaynana, ay zaman, ay insanlar, hansı evdə qaynana belə mələkdir? Evlərin qulaq asın. Bir dəqiqə, bir dəqiqə, ay qardaş, bir dəqiqə. Qaynanaların 90%-i mələk deyil.
İndi 90% cəmaət qarında uşaq qaçsın başqa kişiyə. Heç olmasa baş. Görüb qaçıbdı. Yox, biri var başqa. Ay, iddiada bu da qəbul eləmir. O barədə danışmayın. Qaynana necə bir qaynanadır? Yox, qaynana deyəndə maşallah olsun. Əjdaha da dayını alverini edir, gəlir. Alverini yoxlaya bilərsən. Onu da yoxlaya bilərsən. Kimi, dünya kimi gözəl insandır. Razıyam. Baxın, bax, fikrimizi başqa yerə yönəltməyin. Bir dənə icazə ver. Fikrimizi başqa yerə yönəltməyin. İnsan kimi, ticarətçi kimi, iş adamı kimi gözəl insandır. Söhbət ondan getmir. Söhbət qaynanada, evdə, gəlin, qaynana, nəvə, oğul münasibətindən gedir. Bizim ixtiyarımız yoxdur burada kimisi pisliyək. Və onu da deyim, heç bir insan pis deyil. Sadəcə olaraq bu insanın qaynanalıq funksiyasında yoxdur. Tutardı getmir. Yaxşı, mən bir sual deyirəm. Bax, ekspertlərə də sizə də. Qaynana necə olmalı idi? Ümumiyyət bilirsiniz onu. Kim bilir? Yəni bu xanıma görə, bax Leyla bilmirik ki. Leyla üçün ideal qaynana. Qaynana tərbiyəli olmalıdır. Necə olmalıdır? Qaynana gəlini öyrətməlidir, yola verməlidir. Elə şərait yaratmalıdır ki, əri ilə onun arasında münasibət olsun. Özünün tərbiyəsinə, özünün mühitinə, süfrəsinə, ocağına uyğun çalışmalıdır ki, tərbiyə eləsin. Daha yoxsa gündə ərini, oğlunu fritdəsin ki, bu belədir filan. Bəlkə gəlin heç götürməyəcək o mariflən məni. Bəlkə heç gəlin heç uymayacaq o aliyə. O qaynanan sözünə dinləməyəcək. O başqa məsələdir. Başa salmaq. Biz vəzifəni deyirəm. Yola vermək lazımdır, tərbiyə eləmək lazımdır. Şan müəllim, gəlinin bu hala gəlib çatmasında bu qaynananın rolu varmı? Bə, elə o da birinci. Onu nə günə qoyubdursa o. O da heylədir. Bunlar eyni bezin qırağıdır. Qız nətər qışqırır. O da artıq bizdən ötüb dağılır. Eyni düşüncə, eyni fikirlər. Eyni düşüncə. Bacıdırlar. Nə bəs qardaşlarınız nə deyir bu olaya? Dünənlərim zəng eləyib, qardaşım burada. Ola bilər bir dənə söz deyim. Qardaşım dünənlərim o televizora baxdığı yerdə anar şəratdı qıza ki, qız gedib hara? Da uşaq qarnında qaçıb evdən. Ay sağ ol. Oradan qardaşım baxır telefona. Baxırmış telefona. Onlar da ürəyim üzüldü demə. Dedi mənə ki, söyüş qoyubdu ki, bu bacıma söyüş. Kim kimə söyüş qoyub? Qardaşım. Düzün danışın orada, yalan danışın. Söyüş qoyublar ha, düzün danışın. Əzizə sağ ol, o qardaşın nömrəsi neçədir? Nə qoyub bircəm atıb alasın. Qardaşın nömrə var orada. Yox. Qardaşın nömrəni verin qoyub. Amma Ceyhun kimdir? Ceyhun ərindir. Ceyhun qoşulmaq istəyir. Niyə? O Ceyhun da qoşulsun. Qoşulsun. Bəs biz ay cəmaat, biz həqiqətləri qıraq adamlar deyəndə biləcəyik. O Ceyhun qoşulana kimi mikrofonu verin mənə. Bir daha deyək. Səbirli olaq. Bibi Elmira bibi oldu. Öz əmsini axtarır. Bir də qonşu növbə. Deyə düşünürəm ki, bəlkə də əmim sağ olmasa da balaları olar, sağ ola bilər. Sakit. Mən Bayramova Elmira, Cəmil qızı. Kəlbəcər rayonunda anadan olmuşam, Mingəçevir şəhərində yaşayıram, axtarıram əmim. Cəmilov Ədil, Şikər oğlu. Atası rəhmətə gedəndə az yaşlı olduğuna görə atasının adı ilə də çağırılmışlar, Şikər deyə çağırılmışlar. Əz balaları varsa, sağdırsa. Əgər övladları varsa, özü sağ deyilsə, övladları varsa, nəvəsi, nəticəsi varsa, görüşmək istəyir. Can, eşq olsun. Burada da bir əsgər yoldaşını axtaran Sabir dayı birindən dedi, Allah rəhmət eləsin, dünyasını dəyişib, amma onun, belə deyək, övladı sizdən danışacaq. Başqalarının adını çəkək, kimləri axtarırıq, bir daha qısa deyək. Kəlbəcərdən olan Cabbarov Nadir, İsmailov Təvəkkül, Mehdiyev, Cəmşid Orucov, Şahmar Müzdəliyev. Bu birləri Ağdamdan Dərgahov Çingiz, Məhərrəmov Rəhim. İsmaildən dedim o üç nəfərdir, üstə rəhmətə gedir. Allah rəhmətsin. İnşallah, Mahmud. Sağlar, sağ olanlar çıxacaq ortaya. Harada olmuşuz siz? Leninqradda. Cəmşid pəhlivan da öldü. Yox. Siz harada olmuşsunuz, Ayı İkram müəllim? Mən Kəlbəcərdə iş aparmışam, Kəlbəcərlə əlaqələrim var. O Cəmşid, yəni yaşını müqayisə edirəm, Cəmşid mənim yoluşdan yaşlı olar. Aydındır. Vüqar isə birazdan danışacaq. Vüqar Rusiyaya gedir, Ayı İkram müəllim. Gəlir, gələndə görür ki, bu Nataşalara orada başı qarışıb və gəlir, arvad onu boşayıb. Deyir ki, niyə boşasın axı? Biz ailəmizi bərpa edək. Mən xanımıma hörmətim var, onu istəyirəm. Xanımın adı Elminədir. Elminə xanım, bizimlə indi bu gün əlaqə saxlayın, çox xahiş edirik. Biz çəkilişə də gedəcəyik təbii ki, amma bir əlaqə saxlayaq. Bəlkə səbəblər var. Bəlkə səbəblər var, ondan danışacaq. Xoşbəxtə isə, nə idi məsələ? Bu neçə il qalıb Rusiyada?
Onda da alimiyyət var. Deməli, mən 1 il 7 ay orada necə qalmışam? Nə qədər? 1 il 7 ay, nə tər olur. Deməli, mən biz Azərbaycanlıyıq. Gedin, baxın, Allah rəhmət etsin bütün şəhidlərimizə. Bir şəhid, bir insana görə, körpəyə görə, baba uşaqlara görə, bizə görə, bu şəhidlərin hesabına biz gəlib burada oturmuşuq. Düzdür. Sağ ol. Məlim, bağışınız. Mən getdim Rusiya getdim. Ayş edirəm, sənə verdiyimiz sualı. Sən nə qədər Rusiyada qalmışsan ki, arvad səndən zaksınız vardı, kəbininiz. Bəli, kəbində var, yəni qanuni nikahınız var, qanuni zaksınız da var, hər şeyimiz var. Sizdən xəbərsiz məhkəməyə verib boşanır. Bəli, karantin rejimdə nə tər olub, müəllim? Mən vaxtı-vaxtında pulları qazanıb göndərmişəm. Mübahisəm yaranıb, məni aldadıb. Danışacaq, səbir ol, Vüqar. İkrar müəllimin sənə sualları çox olacaq. Bilirəm, Banket bəy kimdir? Bəli. Hə, nədir ki bu əmrimiz haqqı? Salam, hörmətli Amir müəllim. Hə, bu mənə məktubdur. Ceyhun, hər vaxtın xeyr olsun. Hər vaxtınız xeyr olsun, Amir bəy. Xəttə gözlə zəhmət olmasa. Burada xəttə saxlayaq. Bir nəfər də var əsgər yoldaşını axtaran. Kimdir aranızda? Babəş bəy, hə, Babəş bəy. Arzuman Banket yazıb dedim. Banket nə idi? Mən bayaq onu tərcümə edim. Valla, bayaq veriliş başlayanda üzr istəyirəm. Xoşbəxti də səhv salmışam. Danışıram, burdan arvadlara baxıram. Sən demə, dəymiş o da. Ay, Babəş dayı, kim qaldı? Deyirik də, Babəş dayı bir ikisini tapıb, ikisini üçünü tapıb. Yenə əsgər yoldaşını axtarır, deyəsən bir ordu yığır. Bilmirik niyə. İndi kim axtarırıq? Konkret bir adam. Rasim Abbasov. Axtarıram Güllücə kəndindən. Ağdamın Güllücə kəndindən Rasim Abbasov. Sağdırsa inşallah. Sağdırsa. Bir də Nazim Zülfüqarov var Göyçaydan. Neçənci illərdə qulluqda olmuşsunuz? 70-72-ci illərdə. Harada? Riqada. Riqada. Riqada qulluqda olub 70-72-ci illərdə bir daha ad soyadları deyək. Rasim Abbasov. Güllücə kəndindən Ağdamdan şəkilləri var. Bir də Nazim Zülfüqarov. Göyçaydan. Göyçay, aydındır. Neçə dəqiqəmiz var dostlar, reklama? Aha, Ceyhun xəttə gözləsin. Ceyhun xəttə gözləsin, çünki Ceyhuna deyəcəklərimiz var, suallarımız var. Sadəcə bir, Ceyhunu eşitirsən məni? Bəli, bəli, eşitirəm. İndi reklamlara çıxıb qayıdacaq, amma bu sualıma cavab verin. Neçənci ildə evlənmişsiniz bu xanımla? 3 ildə, Amin bəy, 3 ildə. 2020-ci ildə. Amma rəsmi nikaha bir qədər sonra daxil olmuşsunuz, düzdür? Bəli, rəsmi nikahımız var, bir adına imkansızlığa görə düşə bilmədik. Yaxşı, bilirdiniz də onun həyat hekayəsini, övladının olmasını və s. Yox, bilirdim, hər şeyini bilirdim. Harada tanış olmuşdunuz, Ay Ceyhun? Mən Sumqayıta işləyirdim, Sumqayıta işləyə tanış olmuşdum. Taksidə idiniz? Yox, şirkətlərlə işləyirəm, mən fəhlə işləyirəm, mənim iş olanda işə gedirik, oyununda getirmiş. Yox, harada tanış olduz dedin? Sumqayıta. Nə işləyirdi orada? Onların yandaşı, yaxındaşı binədə qalırdım, mən kirayə qalırdım. Hə, kirayədə qalırdın, gördün və tanış oldun, evləndi. Bəli, bəli. Bir övladın da var. Bəli, bəli, bir oğlum var. İndi xəttə gözləyək, reklamlardan sonra təbii ki, danışacaq. Onlar studiyanı tərk elədilər. Gördünən o da İkram müəllimlə. Bir az deyirsən, reklam arası indi qeydə alınır, yəqin sabah təqdim edərəm. Bir az mübahisələr olur. Əslində, İkram müəllim yenə də günahı qaynana da gördü. Və bu da deyir ki, bir təkən oldu Leylanın ailəsinin dağılmasına. Hər halda indi əməkdaşlarımız danışır. Xəttədir Ceyhun. Amma bu adam fikrindən dönən deyil. Yəni, biz dedik ki, bəlkə dönər, dönməyəcək. Necə olacaq tağım ədəm bundan sonra? Bilirəm ki, xanıma yüngül cəza veriləcək ondan bağlı. Yəni, bu 306-cı maddənin tətbiqi, sonra orada müəyyən azadlıqdan məhrum etmə filan, biraz o şans, belə deyək də, o məsələ xanımda aşağı faizləri. Yüngül cərmə ilə və yaxud da ki, nə iləsə, çəkilmişən canlıq para bilər. Amma borc üstündə yığılacaq və bundan sonra nə olacaq? Yenə də icraçı hər dəfə təqdimat qaldıracaq məhkəmə qarşısında. Ödəyəcəkmi bir hissəsini, ödəməyəcəkmi? Bu artıq hadisənin gedişatıdır. Amma hər kəs bilsin ki, məhkəmələr cəza kəsəndə təbii ki, xanımın az yaşlı uşağı da var da. Az yaşlı uşağından tutmuş hər bir şeyi nəzərə alıb və onun qadın cinsindən olduğunu da hətta nəzərə alıb.
yüngül cəza verirlər. Ona görə də elə də qorxulu bir faciə bir şey deyil əslində. Ceyhunla niyə danışmaq istədiniz? Biz qoşulsun. Mən ümumiyyətlə həm Ceyhunla, həm bunların qonşuları ilə, həm qonumlarını istəyirdim əlaqə saxlayaq. Ceyhun xəttləri bir alo deyin. Ceyhun hər vaxtın xeyir bir daha. Hər vaxtın xeyir olsun. Ceyhun fərqli bir şeylər deyə bilər. Qardaş salamlayırıq sizi. Çox sağ ol. Bir həyat yoldaşı olaraq, həyat sağ ol. Həyat yoldaşı olaraq bilirsiniz ki, sizin belə deyək də Amil müəllim həmişə onu deyir. Doğrudan elədir. Hüquqi termindir bu. Ər, arvad, bunlar hamısı hüquqi terminlərdir. Yəni sizin həyat yoldaşınız mı deyim, arvadınız mı deyim, təhlükədədir bu dəqiqə. Yəni onun cəza alması, onun filanı, özü də bilirsiniz ki, böyük bir məbləğ də deyil. Hələ ki 300 manatdır, nədir belə bir şeydir. Yığılıb qalandır. Yəni bununla bağlı siz hansı addım atmaq istəyirsiniz? Yəni sizin bununla bağlı fikriniz nədir? Bu bıraxacaqsınızmı bu həyat yoldaşınızı, arvadınızı taleyin hökmünə, yoxsa müdafiə edib kömək edəcəksiniz? Üzr istəyirəm, üzr istəyirəm, sözü kəsirəm. Mən həyat yoldaşımdan tərif, balamdan tərif. Hətta belə qanından keçərəm. Aha. Bəyənilsin. Yəni qanından keçərəm. Alqışladılar sizi. Bunu alqışladım. Mən bayaq eşitmişəm, eşitmişəm. Özüm də kəllə beyin travması keçirmiş adamam. Hərbidə kəllə beyin travması keçirmişəm. Allah köməyiniz olsun. Bir dəqiqə mən nervidən əsirəm, ha, burada əsirəm nervidən. Elə də mənə də məlumat verdilər, məlumat. Əsirəm mən nervidən burada. Valla sizin yerinizə kim olsa, aydın kəmin hissləri keçirdər. Yəni mən necə yaraşma deyib bizim Azərbaycanın kişilik hüququna yaraşma deyib, həqiqi yaraşmazdır. Bir qadından alimət tələb eləyə, ya nəyə qəsdi qəsdinə durar. Olur da hamının anası bağışdı var. Taliyə gətməyib, taliyə gətməyib, ayrılıb. Heç bir ayrılan qadına da, ayrılan qadının da dalına nə şər danışmaq lazımdır, nə böyükdən danışmaq lazımdır. Hamının anası var, hamının bağışdı var. Bu taliyə hər kəsin başında görsənə bilər. Belə şey olur. Yəni siz, yox, bax indi yenirəm, bayaq sualıma cavab verin, xahiş edirəm. Bəli. Onu taleyin hökmünə buraxacaqsınız ki, nə olacaqsa olacaq, yoxsa deyirsiniz ki, mən ona qoymayacağam ki, cəza alsın, nə kömək lazımdır eləyəcəm. Mən ömür boyu qoymaram, onun yerinə mən deyə tutulub yataram, amma qoymaram, o tərzi etsin. Həyatı boyu qoymaram. Aydındır, Ceyhun, təşəkkür edirəm və tamaşaçılarımız yazıb. Yəni, bir də Amir bəy, ona alırım. Bəli, buyurun. Şey, Amir bəy, bir də ki, yəni orada sıxırlanan biri pisliyir, nə bilim, neyini, o pisləmək lazım deyil. Mənim rayonda qohumlarım da var, hamısının nömrəsini də verin, zəng eləyin, soruşun, nə pisliyini görüblər, bayaq zəng eləyirəm, hamısıma zəng eləyir, şok getirir ki, belə şey harada, biz Leyla hanımdır, Leyla niyə olur, niyə belə olur, elə şey, yəni sizə təz qohuma qədər mənim nömrəsini də verin, zəng eləyin, Onlar mən sizə bir sual verim. Bəs siz Leyla dediniz ki, oğlunu görsün, oğlunu, o da onun evladı da. O kiçik balaca oğlan Allah saxlasın uşaq sözündür. O böyük uşaqla dediniz ki, şərait yaradılsın, o görüşsün, ona bir yol göstərdiniz mi ki, o uşaq da sizindir, onunla görüş, evladına sahib çıx, gətirə biz də saxlayaq, bizdə də qalsın. Həm ata sevgisi görsün, həm ana sevgisi görsün. Siz bunu etdiniz mi? Valla, mən heç vaxt elə şey, mən körpə balaların cünahı yoxdur. Heç vaxt o gətsə də mən qapıdan qovmaram onu. Onun balası mənim balam, fərq eləmir o. Nəsə bir atan bala, anan bala. Həqiqətən də onlar məni birinci evladımı qəbul edirdilər. Həqiqətən, dedi, gətir mənim yanımda saxlayım. Sənin balam, mənim balam. Onlar həmişə onu deyir. Niyə uşağa sahib çıxmadınız? Niyə uşağa? Deyilənə görə siz uşağı aramamışsınız, axtarmamışsınız. Aydın Ceyhun, təşəkkür edirəm. Allah Ceyhunu xəttən. Və tamaşaçılarımızdan yazırlar, məsələn, Qasımzadəli yazır ki, uşaq qadında olsaydı alimiyyət tələb etməyəcəkdiniz. Yəni, deyir, yəni iradını bildirir ki, yəni normal baxır. Hüseyin Həsənli yazır Instagramda, storydə, son paylaşılan rəydə xahiş edirəm, yazın ki, mən qəti qınıyıram, olmaz, bizim xanımlara yaraşmaz, alimiyyətə görə həbsxanada yatsın. Mən belə başa düşdüm ki, hacı tərəfdarı deyil o alimiyyətə görə həbs edilməsini. Mən bir yaxda dedim, əslində olmaması yaxşıdır, amma indi qanun qarşısında yenə deyirəm, biz acizik, qanun nəyi tələb etsə, o da olmalıdır. Bəli, Həsənova... Mövzu, belə biz aramızda bir dəqiq onu danışırdıq, mövzu verilişin əvrində bir başqa anlam yaşandı, amma indi tamam bir başqa macəralar aparırız, fikir dəyişdi, doğrudan. Ona görə mən əvvəldən onu təkidlən dedim ki, biraz qayda əvvələ görə əvvəldə axı nə hadisə baş verib ki, bu hadisələr ona görə cəriyan edilir. Belə daxildə, bu studiyada belə cərgin olanlar görün evdə necədirlər?
Ölənlərin rəhməti. Bax, mən bunu açmaq demirəm, bunlarda günah yoxdur, ya, o demək deyil. Amma ona görə biz əvvələ istədim, qayıdaq ki, axı bu evdə nə baş verib ki, bu hadisələr buna uyğun insandır da. Hər iki ailədə gərginlik. Qızıl diş söhbəti qınanılır. Tamaşaçımız yazır ki, nəyə lazım idi bu söhbəti bəy eləyirdi. Sonra yazırlar ki, xeyr, aliment ödəməməlidir xanım, onun bir uşağı da var. Məncə anar şikayəti geri götürsə yaxşıdır deyənlər də var. Anar götürməyəcək. Götürəcək ya Kiram müəllim? Yəni, əhalinin hüquqi marifləndirməsinə çalışmaq lazımdır. Mən razı deyiləm, o aliment versin demək sözü düzdür. O qanuna hörmətsizdir. Qanun tələb eləyir ki, hər valideyn, deməli, uşaqların saxlanılmasında, tərbiyyəsində bərabər hüquqludur. Harada yazılıbdır ki, o verməli deyil, onu kim deyir ki? Yox, sən... vətəndaş olaraq deyir ki, verməli. Vətəndaş olaraq, yəni demək istəyirəm, düz demir. Kişi və qadın hüquqları eynidir, qanun özü, o vətəndaş özü, yəni, heç, bəs qanun, hamı çətinə düşəndə qanunun üstünə yibirir ki, qanun belədir. Amma indi heç kim demir ki, oğlum, qanun belədir, qanunun aliliyinə hürmət eləmək lazımdır ki, o onu alimenti ödəməlidir. Sonra bu xanım bilməlidir ki, alimenti o ərinə ödəmir. O alimenti uşağın saxlanılması üçün ödəyir. Əgər uşağını çox istəyirsə, aliment ödəməlidir. O hissi də göstərir ki, onda zərrə qədər evlat hissi yoxdur. Yoxsa deyər ki, ödəyirəm, o da mənim balamdır, mən balama ödəyirəm də onu. Yoxsa mənim bu uşağım var, mən nətər ödəyim? Və o uşaq deyil, o ondan qabaqlar. Yazırlar ki, düz edirlər. Çünki əvvəlcə hüquq axtarırlar. Çətirə düşəndə sən kişisən deyirlər, dəyərlər. Belə olsa boşanmazdılar. Ödəməlidirlər. Həm İnstagramda, həm TikTokda gələn mesajlardan baxım. Tağım əlimdə deyir, qəşək dedi, afərin, bəyənirlər. Bəli, ödəməlidir. Çünki vaxtında uşağı üçün dizim-dizim getməlidir. Amil bəy, düz deyirsiniz. Belə yazan var. Allah heç bir qadının başına gətirməsin, çətindir. Özümü qoydum həmin xanımın yerinə, dəhşətə gəldim. Belə, yenə də oxuyacam gedişatda. Hər halda bir indi digər zəng qoşulana kimi bizim danışacağımız məqamlar var. Mikrofonu verək, verin arxa yoldaşınıza. Asif oldu adınız. Zəki. Zəki bəy, haradan gəlmişsiniz? Biz Daşkəsən rayonu Zağal kəndindən gəlmişik. Haradan? Daşkəsən rayonu Zağal kəndindən. Zəki bəy deyir ki, mənim ata evim var. Orada yaşamışam. İndi məhkəməyə veriblər, qardaşım mənə evdən çıxardı. Qərarlar hanı? Dur, mənə. Biz sağ məmcilə təqdim edə baxsın. Niyə çıxardır Zəki bəy sizi qardaş? Niyə qardaşa qənim kəsilib? Bilmirəm, Amil bəy. 2007-2008-ci ildə mənim qardaşım mənə apardı Rusiyaya, Surqut şəhərinə. Dedi ki, gedək gələk. Getdik, gəldik də, yaxşı da pul gətirdik. Mənim qardaşım özünə ev alandan sonra başladı, mənim bir bacım var, ailə qurmayıb, bizdən bir yerdə qalırdı. Bacım elə xuddadı, saldı bizim üstümüzə. Bir dəfə də gəldim ki, yoldaşımdan bacım dalaşıblar. Bir şillə buna vurdum, bir şillə də ona vurdum. 2014-cü ildə bunlar, qardaşım onda Rusiyadaydı. Oradan pul göndərdi, mən tutturdu, 6 ay yatdım mən. 6 ay yatıb çıxandan sonra dedim ki, təhsilindən bizimki alınmaz da. Siz ayrı, mən də ayrı. Bacıma da dedim, gəl, bax, 4 otaqlı evdir, birində sən yaşa, birində də mən yaşayacağım. Bizdən istəmirsən səminlə yemək. Siz Rusiyada olanda bu xanım həmin evdə qalırdı. Bəli, mən... Gəlin gəlib oraya. Bəli, bəli. 2005-ci ildə... Başqa yerdə qalmamışsınız. Xeyr, xeyr, bizim ayrı evimiz yoxdur. 2005-ci ildə, üzr istəyirəm, mən ailə həyatı qurmuşam. 2012-ci ilə kimi... Mənim yoldaşım mamamdan bir yerdə mənim hal-hazırda olduğum ata evimdə olublar. 2012-dən sonra nə oldu? 2013-cü ildə mənim bacım oğlu mənim maşınımı apardı, aşırdı. Anamla böyük qızımı ikisi bir gündə vəfat etdi. Ona da yenə dedim, yoxdur, bunu da keçdim. İndi mən başa düşə bilmirəm. Daşkəsən məhkəməsindən xahiş elədim. Qulaq asa, 2012-də sonra yenə qalmağa davam elədiniz, bəli, değil mi? Bəli, bəli. İndi siz o qəzanı nəsə elə bilirsiniz ki, bilərək nə olur? Yox, mən onu elə fikirləşməmişdə. Bunların qəlbində deməli oymuş ki, qoy bu iş uzansın, ondan sonra biz başlayaraq bunlarla. İndi harada qalırsınız? Çöllərdə. Bir həftədir mən bir dənə qız uşağı, bir də yoldaşım Bakının küçələrindəyəm, xeyr o.
Yerli məhkəmədən mən xahiş elədim, getdi, baxış kəsildi. Yerli məhkəmə. Yox, yəni bu adamın ata evidirsə niyə çıxardı baxışından? Ay qardaş, ata evi deyəndə onun da payı olub da, paylı mülkiyyət olub, bölünüb, bunun pulu verilib. İndi yenə pulu verməyə də orada. Adə onu deyim pul alır. Götürməyəndə olmuşam, almamışam. Ay götürməyə bilməzdi qardaş, paylı mülkiyyətdir. Buna 6-la 1 pay düşür, pul da budur. Alıb susaq olar. Alıb müəllim, elə elə deyil axı. Mən nə pul almamışam, nə pul almışam. Ay qardaş, bax paylı mülkiyyətdir, incimə. Sənin 6-da 1 payın var, o biri uşaqlarında payı var. Sən deyənməzsən ki, ya pulu götürməyəsən, bax qulaq as. Çünki 6 yerə bölünə bilmir. Ya ev hərrazla satılmalıdır, ümumi məbləğin 6-da 1-ini götürməlisən. Hakim orada müəyyən edilir, 22.500 manat ümumi məbləğ, oradan bölüblər, buna 5.500 düşüb. Nəsə bax, belə bir şeydir. Niyə götürmüsən də qardaş? Mən götürməmişəm pulu, mən atqaz yazmışam. Götürməmişsən, yox bir dəqiqə, götürməmişsən. Adva bank hesabı açılıb, ora qoyulub. İstəsən qiyamətə qədər. Tağım əllim, bizim mənim məcburdur, götürmürəm evimə. Qardaş, götürmürəm nədirsə, ay qardaş, bu bunun deyil artıq. Kimindir? Məndən mənim xəbərim olmadan ev çıxıb hərraca. Bax, görəcək olmayanlar. Ay qardaş, bax bir dəqiqə, bax bu kreslo, bu kreslo 6 yerə bölünüb elə bir. Sənə burdan bu boyda küz düşür. Sən deyə bilməzsən ki, mən əbədi bunu saxlayacağam. Bu bir nəfərə qalacaq axırda, kimisə tutaq ki, otura bilsin də, hamımız otura bilmişsə axı. Bunun çünki ayrı giriş çıxışı da yoxdur. Bu satılmalıdır ya hərraz qaydasında. 6-da 1 pay nədirsə sənə verilməlidir, sağ ol, əlin sıxı. Ya sən bu 5 nəfərin pulunu verməlisən, xahiş edirəm pulumu götürüm, mən qalıram burada. Sənin qardaş pulun verilib, daha doğrusu müəyyən olub pulun, istəyən götürmə, bank hesabına qoyulub pul. Qardaş getdi, icraçı orada sənin çıxardı. Qulaq as, əgər mən istəmirəm, deyirəm ki, qardaş, mənə bir otaq verin, verməyəcəm. O elə şey olur, qardaş, nətər yəni? Niyə olmur ki? Nəyə görə olmur? Yox, sənə bir otaq. Deməli, sənlə biz ikimiz qardaşıq, bir evdə qalırıq. Mən tez məhkəməyə verirəm ki, 10 faizli faizli nə bilmək. Xeyr, sən məhkəməyə vermirsən, sən də verə bilərsən, o da verə bilər. Axırda ev satılır, əzizim. Bax ki, 100 satılmasın. Ay Kəməl, nə danışırsan? Ay qardaş, giriş çıxış 6 dənə giriş çıxış qoyula bilər. Mənim otağımı ver. Sən heç şey yoxdur. Mən kaskadyoram. Qardaş, heç şey yox, kaskadyoruq yoxdur qanunda. O düz danışır. Əgər qanun belə şərh eləyir onu. Tağım əlim düz deyir. Bir evi 6 adamın arasında bölmək mümkün deyilsə, o deməkdir ki, əgər bölünəndə o evlilik funksiyasını, təyinatını itirirsə, onu bölmək olmaz. 6 adamın arasında ev bölünəndə, ev yaşayış evi kimi təyinatını itirir. Hərənin bir dənə orada küncü olur. Bəli. O mümkün olan, çünki nə bu təyinatına görə evdən istifadə edir öz faktiki payından. Nə də o biri vərəsələr. Ona görə qanun bunu nəzərdə tutur ki, belə olanda nə o yaşaya bilir, nə o hərraşda satılmalıdır. Tağım əlim, biz izah edir. Ya hərraşda satılmalı. Onda 5000-i var bu adamın. Mənim xəbərim olmadan sonra. Elə həmin rayonda bir ev almaq olmaz. Tağım əlim, kənd yerdə, kənddə deyil eviniz. Ki, mən o evdən çıxmalıyam. Mənim atamın 2 dənə evi var. 2 dənə. Birində böyük qardaşım qalır, birində mən qalaram. O böyük qardaşım qalan evi ümumiyyətcə bura qatmayıblar. Ha, qat da. O da... Yox, inək sizin əlimizdə... Qardaş, inək sizin niyə qatmırsan? Mən başa... 50 dəfə demişəm, yazılı sürətdə orada. Demişəm, nədir səndir? Qardaş, orada biz bir vəkil tut. Ay qardaşım, mənim vəkilim də var idi, hər şeyim də var idi. Mən yerli məhkəməni tutdum. Qanun bir dənəcə, apellyasiya məhkəməsi nətər qanunu dəyəcək? Nəyin əsasında dəyəcək? Mən deməli, şölə çıxmalıyım. Ali məhkəməyə verdiniz. Sən ali məhkəməyə də verdik, apellyasiya məhkəməsinin qanunu qüvvədə saxladı. Dava bir evin davası olur, o bir evdən danışmır. Sən o bir evdən danışmırsan, nə deyirsən? Zağalı kəndində 5000-ə mən sizə yaxşı ev bəlkə tapacağam. Yoxdur, elə şey yoxdur. Ay Amil müəllim, bu Bakıda da ola bilər. Belə paylı mülkiyyətdə gəlir deyir, mənim əlimə cəmi 10 min düşür, mən neyniyim? Axı 6 nəfərə hər yə 10 min düşürsə, artıq o problem hökumətin deyil. Tağı müəllim, yaxşı, bununla da sizlə razılaşdım. 2007-2008-ci illər mənə aparıb Rusiyaya. Gəlmiş Gəncədə özünə ev alıbdır, sonra qalan pulunu torba qalıb. Deyir ki, 2008-ci illərdə gələndə sənin evini tikdirəcək. Torbaq bahalandı, məndən xəbərim olmadan torbağı satdı, pulu da qoydu cibinə. Dillənəndə də deyir ki, mənim pulum var, verib iş görürüm. Kimə verir bu pulu? Doğma qardaşlar. Bəli, doğma qardaşlar. Yox, bu başqa bəli məsələdir. İndi bunun qətnamələri aidiyyatı yoxdur da, bu başqa məsələdir. Qardaş. Bununla bağlı ayrı şikayət eləməlisən. Bunun qətnamələri aidiyyatı yoxdur. Mən apellyasiya məhkəməsinə də, yerli məhkəməyə də, hamısına xahiş eləyəcəm. Kəsə bir ağsaqqal yoxdur, desin abiyyələr. Var, mənim bu qardaşım elə bir qardaşdır ki, sizdən artıq dərəcədə xahiş eləyəm. Mənə köməkləyin, məni bu qəzadan qutarın. Balamın canı üçün, bax, bax, o işin haqqı özünə də demişəm. Burada da mən udursam.
çok ağırdı. Ben başa düşe bilmirəm. Kanun bir tamam, yönetse, apelasiya məhkəməsi yerini bakış İndi kulak saatiniz ne oldu? O kadar ben adım Zəki'di. Zəki Bey, neçə kardeş bacısınız? Üç kardeş, üç bacıyım. Ne deyir o biriler bu işe? O birilerin de... Bak, tağım əllim, yine sizin sözünüzü mən razıyam. Mən payımı sizə veririm sağa. Kardeş bacım gəlin məhkəmində oturup deməlidir ki, mən payımı veririm sizə, elə deyil. Bunun biri də yaxın gəlmir. Mənim qardaşım götürüb, nə bilim, gedib yalandan aldadıb, qol çəkdirib. Deyirəm, onun hazırına tarif kəsdik. Onda iddiaçı olar ola bilər de, siz ola bilməzsiniz. Qoy o biri bazı qardaş, iddia qaldırsın ki, qardaş, yaxın gəlmir, heç azı yaxın gəlmir, heç azı. Bax, yenirəm, istənilən halda, bax, izah elədim, bayaq kresonu deyim. Bax, bir əmlakçıda, qardaş, bu töydür, bunu bölmək mümkündürsə, əgər orada 6 yerə bölünürsə, hər kəs öz soxunu necə deyirlər, hissəsini götürməlidir. Yox, indi bir otağı nə olar ki? Laf, belə deyək, demirsiniz bir otaq. Ay qardaş, bir otağa hardan girəcək? Ay qardaş, bizim ev 2 mərtəbədir. Qardaş, bizim yer olsun. Siz dünən dediniz ki, bir otağı versinlər biz qalaq. Belə dediniz. Bəli. İndi o 5000-i versəniz desə, denə ala bu 5000-i bir otaq. Götürmürəm də, deyirəm o 5000 də sənin. Verirəm, ver, ver. Ay qardaş, biz verməmiş məhkəmə qətnamələri var. Nə danışırsınız? Bu insanlıq adına da. Ay qardaş, insanlıq adına eləmirəm, 40 Dəstətər yaşasınlar. Ona da razıyam, ona da razıyam. Yaxşı, bir, adam, bir otağı bular versinlər. Ben nətər yaşasınlar Hardan girəcəksiniz? Ay qardaş, bizim 4 tane qapı var, bu 4 tane. Yerli məhkəmə getdi, xahiş elədim. Dedim Azad müəllim, sizdən artıq dərdi xahiş eləm. Gəlin gedək, baxın, getdi, baxış getirdim. Mənim hansı ki, yola yani, getməyən... 4 otağlı və 4 tane qapı olur. Bir dənə, bir dənə, bir sözümüz gəldi, söz gəlsiniz, deyə tağım əllim. Qardaş, sual verirəm də, 4 otağlı, 4 tane qapı hardan qoyulub, dinə. Biri aşağıdan, biri yuxarıdan, biri ortadan yerli məhkəmədə dedi ki, bu aranı mən dedi öz cimin pulunu dedi bu aranı mən öz cimin pulunu kəsdirirəm. 2 dənə yekə ayna var. Aynanın birinin ayağını uzadacağam. Buradan da sahibirlər ki, heç bunlara qarışma. Gir çıx buradan da rahatdır. Bir dəsə. Günah mənim bacımda deyil qardaşım. Qardaş, qulaq as, qulaq as. Mən səndən razı. 6 nəfərə səncə 4 qapı bəs eləyir. 6 nəfər orada olmur. Ay qardaş, 6 nəfər. Ay qardaş, onların hamısı. Ay olmaq, ay qardaş, olmaq nə deməkdir? Sən olmaq lazımdır. 6 nəfərin orada payı var. Olmaq nədir? 100 dən ölkədə adam nevi ola bilər. 10 olmağın nə rəhli var ki? Qardaş, 6 nəfəri indi böl 4 qapıya. Ya 4 qapını böl 6 nəfərə. Ay qardaş, mən qapı bölmürəm. Mən yenə deyirəm, hal-hazırda mən o evdən çıxan deyiləm. Bizim vecimiz tökürlər, biz də mən çəkmişəm, çəkilik. Xan deyirəm deyəndə ki, indi bax da gör dövlətlə nə qaracaqsan. Dövlətlə nə qaracaqsan. Zəki bəy, zəngimiz olacaq. Otur, dövlətin qanunu var və bu qanunu da indi bilmirik nəcədir. Amma siz deyirsiniz, 5000-ə, yəni kənd yerində bir ev yoxdur ki, yəni bir, iki otaqlı. İndi kimsə zəng elədi, Daşkəsənin hansı kəndi? Zağalı kəndinə səslənir. Bax, icra nümayəndəsi. Bəlkə indi yığacaq, deyəcək ki, bir 7000-li ev var, elə 5000-ə verəm onlara, yaxşı evdir. Get, qalmazsınız. Bəli, qalarıq. Qalarıq. Bunu sülh yolu ilə həll eləyək. Əyləş. Zağalıda qaz, işıq, su var, hamısın? Hə, indi bax buradan səslənək. Əgər bizi izləyən varsa, bu qohumlara, əmi oğlanlar, dayı oğlanlar. Kömək eləsinlər. Ayıbdır da, yəni düz deyir. Hər 500 manat qoysa bu adam. Var da 5000-i vardı. Verir 5000. 2 otaqlı kimisə evi varsa 5500. Versin bu adam, geçsin, yazıqdır, gələk kütələrdə mi qalsın? O bacı qardaş bizimlə əlaqə saxlasın, adlarına içinə çıxmır. Bir əlaqə saxlasın, görək nə baş verir. Davam edək. Davam edək, yenə də deyirik, bu qardaşların məsələsi, Səgər bu xanımın məsələsi təbii ki, əgər Daşkəsənin kəndin adı qəlbər yadında qalmır. Zağalı. Zağalı. Zağalı, xoş bulaq yolunda. Aha. Oradan da bizi izləyirlərsə, biz də özümüzə yollanacaq, amma yenə də icra nümayəndəsi, kənd axsaqqalları olur bu işlərdə. Heç bir yolu yoxdur, ha? Pulu götürməni danışaq. Mən ondan əlavə bu kişi biraz məlumat verdi mənə. Atasının başqa evi, üstə gəl atasının pay torpağı var elə mi? Onun adına verilən, ailəyə verilib əslində orada, birisi tək atıya verilmir. Orada sizin adlarınız da olmalıdır. Yəni bu kişinin orada payı var. Çox maraqlı olan odur ki, bu ancaq bu evlə bağlı işə baxıblar. İndi yəqin özü müraciət eləməyib, deyir, baxmayıblar. İndi mənə maraqlı demişəm, o barədə sənədlər də gətirsin inşallah. Amma o torpaqdan bu kişinin payı var, sonra obrisi evdə oradan da atasının adındadırsa, oradan da pay. Həmin 6-da bir payları qardaşsan, obrilərdən də ala bilərsən. Yığanda ortaya bir şey çıxacaq da, onda inşallah evində olacaq, hər bir şey olacaq. Ona görə də obri sənədləri gətirir. Vəkil yanınızda da əsas odur. Yox, yox. İnşallah gəlsin, mən də ona nə lazım edəcəm istirəm.
qalaca müdaxilə eləmək istəyirəm. Tağım əlim, deməli, əgər dövlət haqqı veriləndə özəlləşmə haqqında, yəni torpağın özəlləşməsindən də o indi orada 66, 98, 2001 illərdə gedibdi, deməli, pay torpaqlarının verilməsi. Ola bilər ki, onda qayda belə idi. Onda gəlirdilər ki, bu torpaq sahəsi kimdir və burada kim yaşayır? Bu evdə kim qeydiyyatdadır, kim yaşayır? Elə o qədər şərtlərə yol verirlər ki, məsələn, birinin evini elə bil ki, dədə-babadan bu yaşayır, müvəqqəti olaraq qardaşı, arvadı ilə gəlib orada, o şeyi verənlər, dövlət haqqını, kupçanı və çıxarışı verənlər görürlər ki, filankəsdir, onun adını yazıblar. Belə çox mübahisələr var. Sizin sözdə qüvvətliyim. İndi, indi demək istəyirəm ki, o deyir ki, atamın pay torpağı var orada. O dövlət haqqına baxmaq lazımdır ki, o dövlət haqqında bunun adı var yoxsa yox. Adı yoxdursa, heç nə əldə edən deyil. Çünki o vaxtı olmuyor orada. Deyim, deyim, çox üzr istəyirəm. Mən daha hətta əvvəlki fəaliyyətlərim dövründə də ümumiyyətlə bu sənədlərlə bağlı çox işləmişəm deyə dəqiq bilirəm. Deməli, belədir. Dövlət haqqı verilib vətəndaşlara pay torpağı kimi. Onların yaşayış evi yox. Əkmək üçün, becərmək üçün ev tikmək qadağandır, bilirsiniz də. Belə verilir, hektarlarla. Və orada mütləq ailə üzvləri kimdirsə, o icra nümayəndəliyindən, kənd soveti deyək də, icra nümayəndəliyindən siyahını alırdılar ki, bunun neçə ailə üzvü var filan filan, ona uyğun verirlər, heç planın qapısını döymürdülər. Siz dediyiniz bir siz nədir? Düzdür, İkram müəllim, nədir? Bu torpaq haqqında, torpağın mülkiyyətə verilməsi dair şəhadətnamədə, bəli, biabırçılıqlardır. Qapını döyür darvazanı, ay evyəsi, çıxır ora bir dənə xanım. Yəni, iki qardaş qalır bir həyətdə, birinin arvadı çıxır qapıya. Deyir, bu ev kimini, deyir, mütəxəssis Zakirin. Ailə gət şəxsiyyət vəsiqələrini, bu Allah haqqı, gətirir, o biri qardaş qaldı ofsaytda, götürüb buna verirlər, həmin o şəhadətnamə, nə qədər bizə müraciətlər var? Hə, ondan sonra problemlər başlayır, bu sən? Bəli, bu ayrı şeydir. Amma dövlət haqqı sırf verilir kənd təsərrüfatı məqsədi ilə deyə, burada şükür Allah o problemlər olmur. Sırf ailənin bütün hamısının üzvləri var. Hətta onun təkcə atasının adını olsa belə, bu kişinin adı olmasa belə, mümkün deyil sizin adı uzun olmamalı. Çünki siz ora qeydiyyatdasınız da, yəni dədə-babadan orada qeydiyyatdasınız. Bəli, pay torpağında sizin də adı uzun olmalıdır. Hətta olmasa belə, texniki səhv ucubatından, nə ucubatından belə, atanızın adı kifayət edir ki, bərəsə kimi oradan öz payınızı alasınız. Yəni buna görə mən... Hə? Atasına düşəni. Hə, də atasına düşəni. Atasının adınadırsa, atasının adından olan əmlaklara təbii ki... Aydın, davam edəcəyim. Yox, söz verəcəm. Əlzamin bəyə ötürün mikrofonu zəhmət olmasa. Əlzamin bəyə götürün. Əlzamin bəy haradan gəlib? Zərdabdan gəlib. Özündən? Yox, Boşaba kəndindən. Aha. Əlzamin bəy... Bir övladı var, özünə düzdür, 35 yaş kiçik bir xanımla ailə qurub, 25 daha doğrusu. Amma deyil, biz xoşbəxtdir, sadəcə kim, nə harada işləyir sahə Əlizamın bəy? Nə mikrofon verdin orada? İşləyir, işləyir. Dost MMZ deyən. Dost MMZ-dən getmişsiniz. İndi nə baş verir ki, neynirlər sizi, işdən çıxardırlar? Olum əlum, işdən belənçi çıxardır ki, 6-cı gündə gedirəm. İşə yaradım. Günənlərim çörək almışam evə, deyiblər sübiskə var, onu boşaldasın. Səsi studiyaya verin, tam. Saat 1-ə qədər gözlədim. Sübiskə gəlmirdi. Mənim əlimdə çörək var idi, dedim ki, izlə, gün orta uşaq dərs edəcək, orada oturan uşaq. Çörəyi mən aparım. Dedi ki, apardım, çörəyi verdim. Özüm də çörək yedim, gördüm. Gördüm, deyir ki, sən qırmızı kitaba düşmüsən. Kim dedi o sözü? İskilatçı. Adı nədir? İzzət. Zarafat edib də. Dedim, qırmızı kitaba çinar düşür. Adı. Qarı qara dəftər. Yaxşı dedi. Sənə qara demək istəyir, çaşıb qırmızı deyir. Qırmızı köy dedi. Aradan yarım saat keçmədi, yarım saatdan sonra müdür zəng atdı ki, bilirsən nə var? Hər gün yaz, irəddə o çıxışdə. Öz də mənə Allah haqqı mənə. Kimdir müdür? Əhmətov. Mən o qarı, o şeydə, parkda, alkaş, piyaniska, cəmat içində... İçki içəni oxşuyursan, amma belə tam yoxdur. Yox, valla. Həkim varsa gəlsin, yoxlar. İçmirsən, hə? İçirəmir, məsələn, toyolar... Hə də, yəni, o bilinir də, o heç.
Ama belə işini görən bir adamsan. Mən təmiz dəliyim. Kimdir səni bezdirən ən çox? Məni bezdirən İzzət də orada, Əhməd də bir də Vahid adlı, o Opskadadır. Hələ gəlməyib, onun yerinə İzzətdir. Mənə deyir, Ərzüyü yatır, yazıram Ərzəni. Bəs mən bu 4 dənə balanı nəyinə saxlayım? O uşağın 3-ü xanımındır, biri sənin, hə? Biri mənimdir, biri onun. Birinci sinifdən gətirmişim. Üçün bir-birə bölüləndə düz gəlmir. Hə, o bir arvadın da uşaqlarına baxırsan bəyəm? Yox, yox. Bundan neçə uşaqdır evdə? Bundan 2 dənə. 2 dənə, biri o özündə, biri sənin. Bəli. Bir də arvad, hə, 4 baş külfətsizdə belə deyək. 4 baş külfətə. Yəni, deyirsən, nə ilə baxım? Nə qədər maaş alırsınız? 326 manat. Ondan da keçən ayın mənlən altdakı ayı kəsmişdi. Dedim, niyə mənlə gedib külün başında ot biçmişəm. Gəlib parkı yoxlayıblar. Bu öz aparmışdı məni külün başına. Ot çalanla. Kim aparmışdı? Əhməd. Görüb deyirəm ki, mənim maaşım niyə kəsilib? Deyir ki, bəlkə 8 marta görə kəsiblər. 8 marta mənə gül padarka verirlər. Gülün pılını tutalar. Yox, sənin pulunu tutub qadınlara gül veriblər də yəqin. Regionlarda bəzi işlərdə, halbuki dost MMC ilə gedib, üstə gəl, bu adam orada həssas davranılmalıdır. Niyə də, niyə bir kəsib adam görən kimi işində də bir mıcıq eləyirlər? Nə qədər gedirəm, icranın qəbulünə düşəm, Allah haqqı məni top kimi atırlar qırağa. Bəlkə nəsə bir günahın var, həbs olunmamışsan heç? Mən həbs olmamışam, amma məni bundan qabağa gələn icra hakimi 3 ayda 78 gün yatırdı. Niyə? Köyünə icra başçısı? Mənim yoldaşım onun öyünə baxırdı. Dedim, işləmə. Nəsə oğurluq olub ki, yox. Dedim, işləmə çıx, mən götürürəm. Köyünə icra başçısından danışaq. Dedim, mən götürmürəm, qayt, gəl, otur öyünə. Dedim, əgər sən, mən orada işləməsəm, sənə arvadlıq eləməyəcək. Dedim, elə dedi. Mən də ərzəmi yazdım, verdim, boşandım. Birinci arvadım. Birinci arvadım. O məni yatırdı. 3 ayın içində 78 gün mən yatmışam. Adın nə qoydular, əziz? Aliment idi adı. Adı nə idi 78 günün? O 78 günün... Dava eləmsən güva, yoxsa nə? Nədir, güva nə deyirlər, bax güva ilə başlayan. Bir dəfə mənə dedi ki, sən ged ona denən ki, mən arvat mənimdə qoymuram işləmə. Dedim, onu sən deməyəcən, amma mən gedirəm. Getdim qapını, getdim atın, deyirdim, başım çarptı denən ki, dedi, utanmırsan, hacın qapısına keyfli gəlmirsən. Dedim, hacın qapısına keyfli gələnə hacı gəlmək ki, yoxsa sənə gəlmək ki. Heç qoymadın, 3 metrə qoymadın ki. Yaxşı, şimdi bu birinci arvadı bildik. Dedin, uşaqlarla da əlaqən yoxdur. Neçə yaşları var oğlanlarının? Mənim birinin var 83 rəvəllikdir. Biri 86-dır. İkisinə də öy tikib vermişəm, halaqda. Amma əlaqəniz yoxdur. Yox, deyib, adam burada şəkildir. Qulaq asır, bəs bəlkə bu xanıma görə əlaqələr kəsilir? Yox, yox. Niyə imtina eləsinlər sizdən ki, oğul? Ümkünü yığdım qardaşım da, uşaqları da, dedim, ay bana, mənə baxırsınızsa, gəlinlər baxırsınızsa, mən öyləməyim. Gedir, sən tanım. Yəqin, valla, içirsən də, babat içirsən yəqin ona görə. Yox, təzəlicə tər gitmirsən də, onu da ola bilsin. Araqı. Allah haqqı, Quran haqqı yox. Oğlanda necə atalarını diqqət eləməzlər ki? Evlad necə ataya baxmaz ki? Nəsə var yoxdur, elə belə. Bilsən, niyə deyirəm? İndi bilməm, baxanlar bilir də, mən adətən bu boğaz hissədə kişiləri alladır da, yəni ələ verir daha doğrusu. Bura ki, qızarır, burda ki, o belə müəyyən rəngdək. Bir də, ümumiyyətlə, içki içənlərin rəngi qaralır. İçkini atan kimi rəng başlayır açılmağa, pöhrələnir. Bax, Babəş dayıya, ağaq baxdı, maşallah, dinlə deyilir. Ara getdin ayaq saxı. Ay, nə qarşısın? Kimdir bu? Nə günə qoydur? İndi onu bildik də, keç otur. Adəti üzrə, ümumiyyətlə, həyatın qaydası var da, ümumiyyətlə, Mən bir dəfə velosiped aparmışdım təmir eləməyə, ustanın yanına. Elə bu bir saatin içində usta başladı məndən dərdləşməyə. Bir dəfə də gördüm insanı, indi mənə tanıdı, başladı məndən dərdləşməyə. Dedim, oğul, övladlarım gəlir evə, hamısı qızım, oğlum gəlir evə, otururlar axşam, mənlə söhbət eləmirlər. Elə say çörək yiyirlər, yiyirlər, yatırlatlar. Biz yorulmuşuq, səhər durub bir şey edəcəyik. Biraz qısa danışdım. Danışdı, sonunda dedim ki, Onlar uşaq olanda, siz onlarla oturup söhbət edirdiniz ya yox?
Yoxsa sən də gəlirdin, deyir, hə, bala, mən belə çətinliklə dolanmışam, özü-özün ələ verdi. Çətinliklə dolanmışam, fəhli olmuşam, onları dolandırmışam. Dedim, əzizim, nə qədər də fəhli kimi olsam da, nə qədər çətinlikdə olsam da, vaxtında uşağı qarşıya qoyub, onunla o danışmaq hissəsini danışmamsansa, fələk indi çərxin döndərir, o uşaqlar gəlir işləyir sənə baxmaq üçün, indi uşaqlar səhər gedirlər, axşam gəlirlər, sənə baxa bilmirlər, sənlə danışa bilmirlər. İndi həyat belədir, həyat belədir. O, üz istəyirəm, ümumiyyətlə, içkidir, filandır, bunlar insanlıq cəhətdən qəbul olunmaz bir şeylərdir, olmasın. Amma fələk var, həyatın qaydası var, həyatın düzəni var. İndi gəlir, ya zəlzələdəndir, ya vəlvələdəndir, ola bilsin, gələm bir iki sözümə qayıdıram ki, o da olmasa tüsü çıxmaq. Haradasa bir İradə xanım da deyə təsdiqlədi bu sözü ki, mənim, haradasa bir dənə var da biraz soyuq, boşluq bu var ki, bir növ hacı. Əlizamin bəy, aydındır, təşəkkür hacı. İndi işdən çıxardıb sizi yoxsa yox? Yox, işdən çıxardarsa, onsuz da ona biz keçəndə çəkiliş eləyəcək, bu ayrı məsələ. Sizin hüquqlarınız var, heç bir ərizə yazmayın, əgər belədirsə. Müəllim, məni nə fərqi? Gedib ora desin ki, bura bir dənə adam ver, bilinən ki, onun bir başı mı? Çalman qalxızmaqdır mənəm, ondan sonra araba sürməkdir, işdir bu, işdirir. Deyir, o yoldan tullan keç, bu tərəfin torpağın götür, zibilir. Maşın deyirəmə düşür, hə, adamın üstünə çıxır. Mənə forma vermirsən, bir şey vermirsən. Allahın da olsun, elə olub ki, lapıtxaya maşında məni 7-8 metr götürüb tullayıb. Hansı şofirdə olur, ölü deri qoymur, söhür. Yoxda axı, forma yoxda. Forma olsa görər ki, göyərir. Vay nə, bu zibilləri götürənlər. Hə, tullantıları siz yığırsınız? Hə. Siz şəhərin tullantılarını təmizləyirsiniz? Şəhərin, kəndin. Onda siz karamda. Kommunaldasınız da həm də? Dost MMZ idi bizimki. Hədə kommunal bölgəsində. Yəni bu kommunalın içində də, valla işçiyə belə zülüm edirlərsə, nə danışaqdaydınız? Yabarlı əllərə, zəhmət keçirdik. 200-dən çox içi var, 200-dən. Bax, indi eşitdirsə, məsələn... Zərdabda da? Bəli. Deyəsə ki, amin məlim zəng etsə ki, gəlləm yoxlanışa, o 200 nəfərin hamısı orada olur. Hamısının telefon nömrəsi var. Amma belə olmur. Amma elə belə, get, xəlbət. Gir parka, gör neçədən adam var. Ona bu adiyyəti qurumlar var, Bakıdan idarə olunur da. Onlar bir araşdırılsın ki, görəyək. Yox, onların... Deyir adam çatışmır. Adam çatışmır, deyir səni təhsə verirəm yolun qırağına. Belə şey olur. Dostla əlaqədar mən bir cinayət işində uzun müddət iştirak edəmişəm. Orada bəli, dost onları göndərir, adına kart açır, əmək kartı. Əvvəlcə 125 manat idi bir karta. Ha, indi o kartların hamısını, o düz deyil, bu... Öz-öz gələ bilərsiniz, 10 dənə, 15 dənə mən özüm, özüm tanıdığımı gedim iş içində tuturum. Bu qədər, İkram, bir sakit olun, İkram əlim, deyirəm bu qədər bu qara maskalılar, bilirsiniz, hər ay gedir, hər ay o icra başçılığa tutuldu, mavinlər tutuldu, yadınızda da o Şəmkirdə nələr çıxmışdı. Yəni, bu qədər şeylərə rəğmən yenə də ürəkli insanlar var, bunlar ən ağır cəzaya layiq olmaqlar. Onların hamısının kartı... O, deyək ki, 200 düzdür. Onları dost, dövlət, onları az qalmasın. Özüm bir qədər işləmişəm də, tabildə görmüşəm, 200 neçə nəfər adam. Onların əksəriyyətinin kartı bu satlarıma, məsələn, onların qovumlarının adınadır, o adamların çoxu özlərindədir. Yoxlamaq lazımdır, yoxlamaq lazımdır. İndi inşallah bu iş həll olmasa biz onsuz da keçəndə mütləq deyəcəyik ora. Hər halda tullantılar, bax bizi yandırıb tökən odur ki, bu adam kommunalda işləyir. Axşama kimi o tullantı avtomobillərində çalışır. Biz bölgələrə gedəndə bəzən də oradan da görürük ki, o tullantı daşıyan avtomobilin arxasında dayanırlar, əlləri belə saxlayırlar əllərini və heç bir təhlükəsizlik tədbirləri görülmədən. Doğru. Valla özümüzü qoyanda onların yerinə deyirik, biz heç vaxt işləmərik, şükür Allaha ki, bizim işimiz, gözümüz. Heç olmasa belə adamları incitməsinlər də. Yaxşı, ola bilər, səhvi ola bilər, bir, iki. Amma bu adam görün, nədə işləyir. Bu adam bizim, sizin yiyib atdığınız tullantıları təmizləyir. Yəni, pulu onunla qazanır, övladlarına onunla baxır. Zərdabda, mən Zərdabda olmuşam, çox olmuşam hətta Zərdabda. Yeganə rayondur ki, 7 rayondan sərhəddi var. Yəni, təsəvvür edin, oradan da 7 rayona giriş-çıxış, tullantılar nə qədər daha çox. Laf burasında da deyək. Aydın da əyləş yenə də biz də
aidiyyatı qurumlara sizin adınızla müraciət ünvanlayacaq. Hər halda bu signal da çatdı. Yeni Zərdabın icra başçısı da yəqin ki bu siqnalı işləyəcəklər, mavinləri də işləyəcək. Bu vətəndaş narazıdır. Görün bu vətəndaş hansı hala gəlib çatıb ki, o bu gün space-ə canlı yayıma gəlib. Bax, o düz deyir. O düz deyir ki, bax orada 200 adam əgər dostun xətti ilə orada əməyət qalırsa, onun 20% orada işləyir, qalan 80% onlar. Bu vəkilimizin iddiasıdır. O boyda parka getsin 20. Ay qardaş, bir dəqiqə sakit. Zənglərimiz də olacaq. Hər halda biz dediyimiz kimi qeydiyyətə aldıq. Hamma zəng desə ki, Amin müəllim ora gəlin. 300 nəfər adam olacaq orada. Biz Zərdabdan gələn bizim xəbər sizə də görüntülər gəlir də bilirsiniz. Yeri gəlmişkən xəbərsiz də gəldanışdan dərhal sonra yayımlanır və xəbərsizə də gələn görüntülər olur. O şikayətləri də təbii ki, bir mənalı olaraq aidiyyatı qurumlara göndərəcək. Yəni bu yeni ailənlə mehribansanmı? Yəni problem yoxdur ki. Harada tanış oldun xanımla? Mikrofona. Mikrofona. Şilyanda tanış olmuşsan. Ucar rayonu Şilyan kəndində. Ailəsin əlaqən var mı belə? Yəni razılıqlar olur. Uşağın özünü aparıram, atası görür, parka gəlir. Heç bir şey, heç bir şey də almıram. Aliment də almırsan. Aliment 80 manat verir. Onu da özünün əyninə, başına. Ondan sonra heç bu indiyə qədər bilmirdi. İndi bilir ki, onun atası başqa adamdır. Birinci sinifdə oxuyanda gətirmişəm onu. İndi maşallah 7 oxuyur. Onun sizin bir övladınız təzəlik nə olub da? 5 ayda. 5 aylıq. 66 yaşınız var? 63. 63. Bu yaxşı. Heçcə, əyləş. Onun da oldu ki, uşağı bunları öydən çıxartmasınlar. Ona görə... Kim deyir? Ya, Amilin ümidi boşa olmuşdu. Yaxşı ki, ümid verdin ona ki, narahat olma. Görsün Kamel, oğullar var. Ay Leyla, ver mikrofon Leyla'ya vereceğim söz. Ay Leyla, bu Ceyhun'dan haberler gelir. Ceyhun'un üç evladı var, bala. Hayır. Sen Allah. Allah mandosun yoktu, yalan. Birinci evliliğiydi. Bəli. Səninlə evlənib onda. Bəli. Yoxdur bu ikinci arvadı. İki naqsı, iki dəfə, birinci naqsı mən salıbdı. Başqa zaqsı olmayıb. Ey, bir zaqsı olmadan evladı yoxdur ki? Bir evladı var. Bunlar ölür ki, rəsmi danışasan ha, başa düşürsən. Yox, qeydiyyatı yoxdur. Amil müəllim, bir mövzum ağanın cəhdi haqqı yoxdur. Ha, bəs qeyr rəsmi? Yox. Biri var. Yox, ikisi yoxdur. Üçü deyirlər. Xeyr, üçü yoxdur. Allah mandasın yoxdur. Xanımda. Yaxşı, yaxşı fikirə. Xeyr, mən gedəndə o evə xanım ailə qurmuşdu artıq. Onun birinci ailəsi ailə qurubdur. Ayrılıblar ailə qurubdur. Bəli, onun da bir evladı var onun da. Bəli, bir dənə qızı var. Aliment də vermir. Aliment ləğv elətdiriblər onlar tərəfdən. Nə olacaq, onun alimentini verə sənin yerinə. Yox, ilk zaksı mən olmuşam. Ada bu qeydiyyatı... Evlənməymişsiniz. Bölgələrdə onsuz evlilər çoxu zaksız olur. Belə deyirsən ki... Adamlar var, indi kəbin bağlayır. 40 ildə evlidir. Deyir, mən 40 ildə sənin demə haram almasın. Kəbinlə şeylər var. O qədər. Yəni sonradan ayılıb ki, ay, mən halallıqla saxlamamışam. Qoy, bir kəbin bağlayayım. Bu rayonda nə qədər adam var, zaksı yoxdur. Yaxşı Leyla, Leyla çox şeylər çıxacaq, amma sabah efirimiz yoxdur, birisi gün olacaq, mən onları sizə təqdim edəcəm gələn məlumatları. Ver görək bu oğlanda nədir məsələ, ötür mikrofonu. Sakit sujetimiz də hazır olacaq, birazdan təqdim edəcəm. Ay, Lalə, Sədaqət xanım dil danışmaq istəyir, zəhmət olmasa qoşaq, Nincatın ölümü ilə bağlı. Nədir məsələn sənin, adın nədir? Mənə hamızı salam deyirəm, mən Lerik Küləyinin Piran kəndindən gəlmişəm. Leriklər. Bəli, kəndimizdə yerləşən sexlərin birinə yaxınlaşmışam, yəni gündəmdə olan bir yerdir. Oradan açar üçün yaxınlaşmışam. Nə üçün? Açar üçün, su matrını təmir eləmək. Orada da şəhid qardaşı başqa bir boksda işləyir, elektrik vəzifəsində. Bu gəldi, yaxınlaşdı ki, yəni şahidlər var. Atörka ilə, nə bilim, mantrovka ilə ki, mənim səndən xoşum gəlmir, sən bura gəlmə. Niyə durduq yerdir sən o sözləsində? Bəli, bəli, yəni bunu kənd cəmaatı da bilir. Oğurluq eləməmsən? Xeyr, xeyr, kənd cəmaatı da bunu bilir. Yəni, hamısı şahiddirlər. Yəni, şahidlərim də var, çəkilişlər də var, göndərmişəm sizin WhatsApp nömrənizə. Nə baş verdi yaxşı bu söhbətdən sonra? Şahid, oradakilər, şahidlər gəldi, yığışdı, bizi ayırdılar. Əlindən mantrufqənin 4 dinə xəsarət mənə yetirmişdi. Dərim partlamışdı ayağımın, kürəkdən, başımdan, çinlə ilə, bir də ki, qollarımdan saxsı oldu. Durduq yerdə? Bəli, bəli, durduq yerdə. Durduq yerdə kim kimə xəsarət edir? Mantrufqəni əlindən aldım,
haradasa 20 metr dalımca qaçdı. Arxadan səslədilər ki, və vurur. Kamera çəkilişləri var. Vurur. Döndüm, baxdım ki, həqiqətən gəlir də vurur. 3 dənə də xəsarət orada mənə yetirdi. Özümün müdafiədə, yəni mən əli boş idim də. Mantrofkanı bəli. Mantrofkanı fırladanda, yəni mən düzün danışıram. Yəni kamerada da çəkilişləri var. Bunun baş nahiyəsinə dəydi. Yəni tam dəymədi ya. Elə bir ki, sürüşmə vəziyyətində dəydi. Tağım əlimə demişəm, yəni bilir. Yəni mən ekspertlərə də sözüm, bir də tağım əlim sizə. Yəni bu haqda mənə kömək eləyin. Əgər məndə bir qanunsuzluq varsa burada, yəni mən məsuliyyət qabağında... Aydındır, adın nə oldu? Adım Şirvanı Vəli Məhəmməd. Əli Məhəmməd, bu gündən sabah efirimiz yoxdur, biri gün. Bundakı 5000 manat məndən atası, yəni oğul özünə qalsa, yəni biz bunu öz aramızda bağlayırıq. Lerik Rayon Prokuraturasında düzgün cinayət işi açılmayıb. Bir tərəfli mənim üçün açılıb. Əvvəl biz baxaq hələ, bir baxım üçün... görüm nələr var sənin adına, ondan sonra, yaxşımı? Oldu. Sənin adı. Və Sədaqət xanımcil, xatırlatma verim, Loğman, Şan müəllim. Nicatın ölümü ilə bağlı biz burada danışmışdıq. Ötən gün mən onu... Aha. Kimdir? Aha. Nicatı Bərdədə bilirsiniz, mal bazarında 12 manat pulu vermədiyi üçün üstünə avtomobil keçmişdi. Ötən gün biz dedik, elə səhər saatlərində o mesajı mən gördüm ki, məhkəmədən gəlmə. Çünki həmin Loğman həbs olunmurdu. Ana da deyirdi ki, həbs olunsun, mən bağışlamıram. Buranın məhkəməsi, apellyasiya məhkəməsi Loğmanı həbs elədi. Biz bu xəbəri təqdim eləmişdik. Bəli, studiyamıza xatırlatmalar da ateş. İmkanın varsa, bir ikili pəncərədə təqdim elə, yeni qoşulanlarımız da bilsin. Həbs olundu. Yox, Bakıda. İş Bakıya gəldi, Bərdədən. Gəldi Bakıya, çünki orada narazılığı var idi valideynlərin ki, düzgün baxılsın deyə. Burada apellyasiya məhkəməsində həbs qəti imkan tədbiri seçildi və Loğman həbs olundu. Loğman, yenə də deyirik... Maddə nə dəyişir? Maddə dəyişir var. Maddə başqa cür yazmışlar, avtoqəza yazmışlar. Hadisə olubdur Bərdədə. Onda onu qəstən ölüm, ehtiyasıydı. Yox, 126 üçünə. Üçünə öldü. Onu da cəzası elə ölümdən başlayıb. Amma maddəni birinci bilirsiniz də, başqa cür açılmışdır. Əvvəl, hə. Onda var maddə. Bəhruz xəttədir. Bəhruz, hər vaxtın xeyr olsun. Hər vaxtın xeyr alın, əvvəldim. Necəsiz? Sağ olun, siz necəsiz? Mən Sədaqət salam deyirəm. Çox sağ olun, çox sağ olun. Sədaqət xanım yanımızda yoxdur, biraz narahatıdır yani. Bildim, səhhətində problem var. Məhkəmə də oldu, məhkəmə də sizin xeyrinizə çıxdı. Bəli, mən Sədaqət xanımın adımdan, öz ailəmizin adından, deyək ki, biz ekran rəhbərliyinə, sizə, sağım əllimə, bütün müşkilər heyətinə, sizlə bərabər orada iş görənən hamısına böyük minnətdarımızı, böyük təşəkkürümüzü bildiririk. Allah sizi var eləsin, Allah sizin işlərinizə sizə uğurlar arzulayam, Allah həmişə sizi qorusun. Ananın tək arzusu idi, çünki ana deyirdi ki, mənim gözümün önündə görməyim mən Loğmanı. Yəni, gəlib, biz xatırlayanlar var, YouTube-da da var, Space YouTube səhifəsində. Burada üzləşmə olanda dedi ki, niyə gəlmədin qapıma? Mən laf səni qovardım, bir dəfə qovardım, iki dəfə qovardım, axırda daş deyildim ki. Mən də səni qəbul edəcəkdim ki, avtoqəzadır, daha doğrusu qəzadır. Ay, anlıyorum, gəl, heç kim belə, çox uşaq da, bayılı valideyni. Biri var, elə-belə avtoqəza ola da, bildiniz də, təsadüf nəticəsi. Bir də var, mənim gözüm görür qabağımda, 1.85-1.80 boyunda adamdır, normal, körpə də uşaq olan. Ayağımı qaza basıram, bilirəm ki, mən bunun üstündən çıxmalıyam indi. Deməli, mən şuurlu sürətdə, qardaş, mən bunu öldürmək istəyirəm də. Hətta yanımda daim olu olan, həm başqa bir adam da olu olan. Biri də bunun əlindən tutub, ayağından tutub. Loğman, bax budur, ekranda görürsünüz. Yəni, bax, burada problem, əslində qalsa onun yanında olan böyüdə də problem var ki, sən nətər ayağından, əlindən tutub, adı ki, neynirsən zamanı? Qardaş, bunu hansı valideyn dözər? Durduğum yeri deyirəm, sənə, bax, əlindən tutub ki, qoymayacam çıxmağa, iki maata görə. Keç üstündən ki, yox, mən yaxşı edirəm. Belə şey olur, qardaş. Bunu necə ana bağışlasın? İndi danışırıq, bağışlamaq. Hər adamın ürəyi qardaş o boyda onun... Çox çətin şeydir onun. Bəhruz, təşəkkür edirik və biz də deyirik ki... Sağ olun, Amin müəllim. Mən sizə böyük təşəkkürümü bildirirəm. Allah sizdən razı olsun, Amin müəllim. Cümləmizdən, cümləmizdən. Biz də təşəkkür, Bəhruz, Allah vaxtımız çatsın. Biz isə buradan baş prokurorluğa təşəkkürümüzü bildiririk. Prokuror əməkdaşlarına minnətdaram. Baxın, burada bəzən biz yazırıq, göndəririk. Bəzən yox, çox hallar olur. Mənim bir dənə əlavəm var. Mən biraz adam... Bəzən görürsən ki, həyəcanlanır, hətta mənim kimi adam da həyəcanlanıram. Bu verilişin özünün, baxın, görün, missiyası nə qədər gözəldir. Bax, heç nə demirəm, hər şey qoyduq bir kənarada. İndi biri ailə münaqişəsi ola, bir nə olur.
Amma bir dənə ədalətin bərqərar olmasında bir dənə hələ deyirəm. Bu verilişin əgər xeyri varsa, nə xoş bu kanalın rəhbərinə, nə xoş bu verilişi ərsiyə gətirənə, nə çox sağ ol sizin özünüzə. Yəni belə baxanda doğrudan da böyük iş də. Yəni təsəvvür edin ki, adamlar bir qəpiksiz, əlavə bir pul xərcləmədən hansısa bir ədalətə nail oldular. Bu elə belə şeydir, Allah hamd olsun. Yalandan bir sıxmasın, indi burada çox şeylər ola bilər. Düz də yalandan deməyək, olur da belə şov verilişləri, şükür Allah, boldu onsuz da. Heç olmazsa bu verilişlərin qədrini bilək, biraz möhkəm yapışaq. Bəli. Bu cəmaat, Allah haqqı düz deyirəm, bax, gəlin burada, indi burada əyləşənlər vardır. Hamısı bilir ki, belə deyək də, reklam arası heç kimə demirlər ki, baxa, sən bu sözü deyərsən, baxa, sən ağlayarsan, sən durarsan, sən buradan risk qopmağım qaçarsan ki, yox, mən dözə bilmədim. Belə şeylər heç kimə deyilmir, amma bilirsiniz ki, müəyyən verilişlər var ki, orada deyirlər. Qardaş, burada nə var? Hamısı göz qabağındadır. Adam, bir dənə narazılıq burada nə ola bilər? Adam var ki, növbəyə düşə bilmir. İstəyir ki, oturan kimi bunu danışırsınlar. Bugün hələ az adamı zəvət elədi, çağırdıq. Çünki sabah efrimiz yoxdur, bir üstü gün olacaq. Dedik, rayondan gələn insanlarımız əziyyət çəkməsin. Mən yenə də bir daha Baş Prokurorluğa, Daxili İşlər Nazirliyinə təşəkkür edirəm. Biz buradan göndərəndə o dəqiqə, aha, bilirik, xəbərimiz var, bizim şikayətçilərimizə deyirlər. Çox hörmətlə də qarşılayırlar, onların həssaslığını anlayırlar. Bəlkə də mən o açıq etiraf edeyim, Daxili İşlər Nazirliyinin Baş Tədqiqat İdarəsi ilə Nazirliyinin arxasında. Mən onlar da təşəkkür edirəm, hörmətlə qarşılayırlar, valla. Neçə adam göndərirəm bəzən, zəng edirik, deyirik ki, bizim qəhrəmanımızdır, görüşmək istəyir. İnanın, buradan gedənlər birbaşa Baş Prokurorun mavinləri ilə görüş keçirir. Birbaşa, yəni birbaşa. Biz çox eləmirik, biz əstağfurullah, müstəntiqin, prokurorluğun, nazirliyin heç birinin işinə qarışmırıq. Biz sadəcə burada onları dəvət edib ədaləti göstəririk. Bəli. Söz yox, mən hər zaman misal çəkirəm, bu il baş verən müstəntiqlərin bəzi addımlarından da deyirəm ki, onlar bizdən çox bilir, amma çox təəssüf ki, bəzi hallarda nəyəsə göz yumurlar. Maddə asılması olsun, bundan başqa heç yadımdan çıxmaz mənim bu il ərzində Lənkəran olayı ki, müstəntiq qərar verir ki, geyim yandırılsın. Hə. Heç bu ömür boyu mənim yadımdan çıxmayacaq ki, niyə geyimlər, mərhuma aid bütün əşyaları yandırmaqla bağlı qərar vermişsəm. Buna hər sərf elədiyim vaxtı işin araşdırılmasına sərf elə də. Yadınızda deyək ki, mənim burada oxuduğu o qərarı ki, geyimlər yandırılsın o Lənkəranda boğulma hadisəsinə bağlı. Bunu oturub o dastanı yazana kimi, elə onun əvəzinə başqa bir araşdırmanı götürərdim də boyunda. Yeri gəlmiş ki, o müstəntiqi dedilər, yerin dəyişiblər, amma sonradan eşitdim ki, çıxardıblar. Yəni, o məsələ açılandan sonra, burada verilişdə açılandan sonra. Yəni, belə nöqsanlar, valla biz çörəyi də qazananda normal qazanaq, halallıqla qazanaq. Elə bilirlər, yəni, hər zaman deyirəm, halallıq deyəndə tək müsəlmana aiddir. Əşi, nə oldu müsəlman, xeyr? Xristiyanda da eynidir, eyni Allahımızdır. Mən hər dəfə bu sözü deyirəm ki, eyni Allahdır. Yəni, bizim də dinimizdə olan Allah, onların da Allahı eyni, tək Allahdır. Tək Allahdır, yaradan birdir və hər birimiz ona xidmət edirik. Onun yolunda belə deyə təbliğatları aparırıq. Bu işdə də mən təşəkkürümü bildirirəm ki, minnətdaram, ədalətli araşdırma getdi. Loğman Cilinci məsələn, dediyim kimi, Loğmanın qardaşı çox mədəni, samballı, belə deyə insandır. Neyniyək ki, qardaşının bir səhvinin qurbanı oldu o oğlanda. Dedi, burada yalvardı, durdu anasının ayağının altında gəldi ki, dedi, biz bilmədik, o yolu tapa bilmədik ki, sizə necə üz tutaq. Səmimi danışır. Necə, bəli, çox səmimi danışır. Loğman biraz açıq deyək ki, biraz o söz var, belə üstün qalan bir tərəf idi, belə deyim, amma qardaşı yox. Qardaşı çox pis olmuşdu, həddindən artıq pis. Dedi, lazımdır, gedin bu dəqiqə mən yadım. Çünki qardaşı həm də onun məsuliyyətini dərk edirdi. Hələ Loğman dərk edəmək. Olardı mənim yadımdan çıxmaz təbii ki. Amma əsgər yoldaşlarını axtaranlara bir daha verək sözü, bir mikrofonu verin zəhmət olmasa. Yenə düz mikrofon, mən deymişəm mikrofon. Bir dəqiqə sizin. Bu məsələ ilə bağlı xəbərimiz var, Daşkəsənlə bağlı. Buyurun, adınız nə oldu? Sabir dayı, adları tez-tez deyək, Kəlbəcərdən. Kəlbəcərdən Sabbarov Nadir, Qorucuq Cəmşir, Məmmədov Sərdar, Təvəkkül İsmailov, bir də rəhmətə gedən rəhmət edir, o bir də İsmixan Məmmədov. Leynin şəhərində, Leynin qıraqda olmuşsunuz, 74-76-cı ildə. Babəş dayı, səni sabah deyərik. Birinci gün, dördüncü gün deyəsən bizim öz adamımız. Bunlar rayondan gəlir. Daşkəsən məsələsi ilə bağlı dediyimiz kimi biz müraciətlə ünvanlayaq. O pula əgər nəsə düşürsə, o puldan nəsə əldə etmək olarsa, elə söz-söhbətdən uzaq durun, övladınız da var, deyilmi? Gələcəm, Daşkəsənə bu həftə mütləq Tağım Əlmə, siz də xanım Tağım Əlmə yaxınlaşacaqsınız. Yeri gəlmişəm bu həftə biz Zərdab, Ağdaş, Göyçay, Ucar, Daşkəsən də əlavə elədik. Yəni, qərb zonasında olacaq.
Onun için de müraciətlər gəlsin. Dəhşətli bir cinayet var. Çox dəhşətli bir cinayet var ki, yəni deyərdim ki, bəzi nüanslar, bəzi etiraflar gəl danışda yaşanacaq bu günlərdə. Çox dəhşətli. Kanalı dəyişməyin, çox xahiş edirik. Xəbərsiz var. İzləyin, Space-də qalın, salamat qalın.